な。エビラが言うコメディコナSponsorumuz Predo məhsullarıdır. Predo məhsulları həqiqətən də çox keyfiyyətlidir. Keyfiyyətli olması ilə yanaşı bir o qədər də sərfəlidir. Hər cibə uyğun qiyməti var. Həmçinin demək olar ki, ölkənin iri market şəbəkələri balaca marketlərdən, aptekələrdən istənilən yerdə rahatlıqla tapmaq mümkündür. Hələ bir özəlliyi də var ki, lap möhtəşəm. Sadəcə zəng edirsiniz və ya mesaj yazırsınız, düz qapınıza qədər ödənişsiz şəkildə çatdırılır. Yuyucu tozları, qabyon şampunları, gelləri, uşaq şampunları, maye sabunları, nəm salfetləri, hamının bilib istifadə etdiyi o məşhur əmici yumuşaq uşaq bezləri. Nə desən var, ən yaxşısı özünüz əldə edin bu məhsulları və bu məhsulların keyfiyyəti ilə yaxından tanış olun. Sponsorumuz Tarenka'dır. Təmiz havada, gözəl təbiətin qoynunda ərsəyə gələn süt, keyfiyyətli un və kənd yumurtasının qarşımından mükəmməl dad yarandı. Bu ləzzət süfrələrin və gündəlik həyatımızın ləziz təminə çevrildi. Uşaqdan böyüyə hamının dadından doymadığı damaqda dad qoyan Tarenka. Tarenka, unuda bilməcəyiniz dad. Xüsusi sponsorumuz Bizondur. Bizon 2015-ci ildən istehsalata buraxılıb və qısa müddətdə inkişaf yolu keçib və bugünkü gün sevilən içkidir. Bizon yüksək ixtisaslı mütəxəssislər tərəfindən hazırlanır. Bizonun əsas məqsədi sizin sevimli içkinizə çevrilməkdir. Bizon için ki, ləzzəti dadasınız, həm də keyfiyyəti hiss edəsiniz. Sponsorumuz xanımlarımızın evdə ən yaxın dostu olan Quix əşyalarıdır. Quix əşyalarını ölkəmizin bütün bölgələrində elektron məhsullar satılan mağazalarından, həmçinin ofisiyat mağazalar şəbəkəsində əldə edə bilərsiniz. Quix-in şirə çəkəni, ət çəkəni, kofe üydən aparatı, mikseri, feni, tost soranı, blenderi və elektrik peçi ailə qurmağa hazırlaşan xanımlar üçün əvəzsiz cehizdir. Quix əşyaları, evimin əşyaları. Grand Agro MMC şirkəti Olivia zeytun yağının istehsalçısıdır. Olivia zeytun yağı İspan, Fransız və İtalyan zeytun sortlarından hazırlanır. Olivia zeytun yağı Birləşmiş Ərəb Əmirliklərinə, Rusiya, Belarusiya və Qazaxstan kimi ölkələrə tədarik olunur. Ürək damar və həzm sistemləri üçün əvəz olunmazdır. Olivia, sağlam həyata başla. Səni mənə elçilikdə elə təhvirlər ki, mən dedim ki, mənim qismətimə elə bir sağlam qadın çıxıb ki, mən 10 il ərzində nə klinika tutamaram, nə də həkim. Yığışa bilməyə bu klinikada xəbərim var. Sambanlı həkim axtarırdım da, onu da Medipoint-də tapdım. Hə, nə gözəl, onda deyirəm, gəlmişsən, sən keç ginekologiya. Mən də gedim bir lorda yox attım, məcə qulağımı eşitmə, sağ qulağımı eşitmə. Get, get. Gözün aydın, həkim uşağı muştuluğunu verdi. Mən bu dəqiqə bu Medipointin qabağında qurban kəsim, sən də bax. Anne, ay balam, ayıbdır. Neyinirsən kəs bu tərəfə? Ofisaytın yeni açılmış kitab ofisayt mağazasında 4 kitab alan yalnız 3-ünün pulunu ödəyir. Nizami rayonu Mehdi Abbasov küçəsi 13D ünvanında yeni açacaq kitab ofisayt mağazasında sizin zövqünüzə uyğun çeşit-çeşit kitablar sizi gözləyir. Buyurun kitab ofisayta. Hə, şölə. Sağlığın bacı, evdəyəm, heç nə. Az uşaqlar da dərslədilər. Sən neyirsən? Kişi? Heç nə, neynəcək? Avara-avara fırlanmaqdan başqa neynir ki o? Deyirəm də az. Camatın kişiləri var, qaz vurub qazan doldurur. Bizimki? Evdə bir dənə alüminyum qazan qalmayıb, ey. Hamısını aparıb, zavat eləyib oturub. Az, deyirəm. Bir ara bunlar iş qurmuşdular da, bilirdin də. Metroların qabağına turnik vırırdılar. Bir manatdan. Kim 5 dəqiqə sallandı, çıxardıb 20 manat pul verirdilər. Az, bu başı batmış bilməyib. Gedib bu turniki vırıb düz gənclik metrosunun çıxışına. Nəhə? Az bütün bədən tərbiyəsi akademiyasının tələbələri hamısı gəlib bir ucdan sallanıblar, 20 manat aparıblar. Sallanıblar, 20 manat aparıblar. Heç nə də elə-elə o işdən də 15 min ziyanla çıxdılar. İndi də nə bilim, səhərdən çıxandı da evdən. 2-3 dənə kişi ilə nəsə qoşalaşıblar, deyəsən bunlar nəsə iş qururlar, bilmirəm. Görək başımıza nə... Az, gəldi. Gəldi, yaxşı, yığaram sənə. Yığıcıyam, danışarıq, davay, ad bu elə. Məhva,
Bizi evimizə qonaq gəlir ha. İki gözüm birdən aydın. İki gözüm birdən aydın. Qonaq gəlib. Ha çox tez dedi belə. Oydan gəldilər. Yaxşı, yaxşı. Gəl gəl, gəl, xoş şans. Salam aleyküm. Salam aleyküm. Salam. Həmişə bu evə xeyir işlərə gələk, gözəl günlərə gələk. Necəsiz bacı? Necəsiz? Bacını ilan vurdu. Nəsələ bir dişlədi bacını, bir üzr istəyirəm. Nəsələ narazılıq var? Nəsələ bir... Yox, mənim arvadım, mənim arvadım tanımadığı adama salam vermir. Yəni? Ona görə sizə salam vermədi. Hə, ona görə. Ona görə. Küçədə zatda deyirik ki, yəni bizi tanımadı, salam vermir. Evin içində, daha adam evin içində salam verir, eviyyəsi də alardı onu. Çət, çət, çət. Yəni, xoş gəl. Sən nəyə görə deyir, ha, Mürvət? Biz sən nəyə görə deyir? Mən deyirəm ki, ana, bu bizə evini salam vermədi, bu bizə yeməyi necə verəcək? Yox, yemək cəhətdən problem yoxdur. Ayıb bala, biz qonağıq. Həh. Sən nə qədər olmayan, mən ev yəsə olsam da siz də belə çıxmasın da, siz də bizim qonağımız kimi. Məsəl üçün mən gəldim sizin evinizə qonaq, düzdür. Məsələn, sabah sizə gəldim qonaq. Bəm, sən arvadın, mənim qabağıma yemək qoymayacaq. Mən boşanmışam. Nə vaxt? Keçən ay. Nə üstə? Səsimə görə. Vay, vay. Hə. Niyə? Bilmirəm, mən danışığım belədim. Sən mənim xorullamağımı görəsən. Elə bir zurna piləyirəm. Gecənin bir aləmi çüşdü getdi. Sən heç. Bəy. Sən heç. Vanların içinə döşə yatıb yatıram. Hamısını yığın apardı. Vay. Bəli. İndi məsəl üçün, məsəl, tox ki, sabah sizə qonaq gəldim, düzdür. Sənin arvadın, mənim qabağıma yemək qoymayacaq. Mən sabah evdə olmayacam, ey. Və bir şey? Mən rayona planlayıram getmək əslində. Həm də mənim dayım oğlu Kanadada yaşayır. Ola bilsin, mən sənədlər düzəlib getdim ora. Hı, nə sənə? Gün mən sizə gəlsəm, mənim qabağımı yemək qoyan olmayacaq. Mən gələ barışam və belə olmayacaq, yox. Gün məsəl üçün, nəyini barışsaz eləsə, mən qabağımı yemək... Yox, ya narahat yeməkdən yedir, narahat olun. Nə edin, nəsə... Narahatsızlığı var, gəl, sən bizim qardaşımız səni. Yox, ayıb olar, ayıb olar. Məsələn, mən elə olduğuma baxmıyım. Mən ola bilər çöldə əfələm, ha. Evdə o diyaloyam. Yox, dəyişətəm mən. İndi bilsən, biz o işi danışaq da, o işi da. O turnikdən özün gördün ki, 15 min ziyandan çıxdıq. İndi biz təzə işə girdik. Nə dedin işə girişirik? Mən deyinəm ki, mən təklif edirəm. Deyinəm, gəl metronun qabağına tənəzi qoyaq. Tənəzi. 1 milyon insan düşür metroya günə. Ha, düzdə. Bunun mincə mini tənəziyə çıxsan, bu yenir 20 köpükdən günə 200 manat. Aya gün hana gedim çıxır. Vay da, ya ayda nə işimiz var, elə burada şey deyə bəsimizdir. Yox, o ayda yox, he. Yəni, ayda gör nə qədər bunun ilə. Nəyə, nə qədər eləyək? Mən də elə fikirəşim elə, bax. Qardaşım, bizim millət yeyibisəndir də. Bax, axşam yiyirlər, yiyirlər. Səhər duran kimi qasırlar tərəziyə, görəm nə qədər kökəlmişəm, düzdür? Onun üçün də tərəzi əladır. Adam var ki, ala işə düzəlir. Ala maaşdan qabaq soruşur ki, mən nahar verəcək siz bu içində, bu maaşın içində var, nahar yoxdur. Ama o örgənlə, ona görə tərəzi ilə başlasaq, məncə yaxşı olacaq. İndi mən nə təklif edirəm, deyirəm gəlmişkən, bir dənə banzaya dinə, bir dənə yemək hazırlasın. Yiyək, mən az olanda başım işləmir. Qulaq, qulaq, qulaq. Sən az olanda başın işləmir, toxt olanda gedir yatırsa. Bəli. Necə deyəcəyik? Yox, daha indi elə döndür. Mütəmadi yedə, mütəmadi. Bir damca atışdır, sən mən düzələcəyəm. Mən iş istəməni, ha, belə. Bacını, bacını çox əziyyətə salma. Yox, çox, yox. Bacını çox əziyyətə salma. Bir dənə yüngül dinən ki, eləsin, xalodunu yüngül. Belə maz dili, kalbasa, dələnlənmiş nar, nəbimi süzmə, acıqa. Döğğa. Döğğa adama bir istəkən. Asartı pendir də deyim. Asartı pendir də, uffa. Şəkilmiş nar da deyim. Amma dənələnmişin də olsun. Dənələnmiş də olsun, belə də olsun. Zoğal əzməsi də olsun. Elə ola. Ola, sən ola. Nazimin kafesi də ölə. İndi qonaq gəlmişsin. Nə var ondan da, nə var ondan? Hə, nə yaxşı, gözləyirik. Amma sən canın maziyyə dinəndə ölürəm acından. Metronun qabağında dönər yeməkdə mədəm sallanır. Arasana, iyi de gelir, iyi de adamla her ilerde. Öyle, ne olur. Aman, otel yemek. Yaşana da, beni. Bana bak. O tezere de konaklar gelip, onlara yemek vermek lazımdı. Başa düşmedim. Dostlarım buraya karnı otarmağa gelip.
Yaxşı da, indi gəliblər də, niyəyək? Geçsinler öz xarabalarında boğmalansınlar. Xaraba əla. Xaraba geçen, hə? Gedək bəlkə. Hana gedək? Ana, gelmişsən, ana, canımbazı koyup üstüne alalım, ne danışıyorsun? Ana, bir şeyin gelme. Sen öyleyse, elə azam. Dedemi de söylesem, ben buradan çıkan dövdüm. Telesme, telesme, öyle indi gelmişim. İndi her arvatla, belki neyse başka söhbetten düşüyorum. Yok, özümüzün kaçıyı ilgotmayak söhbeti. Telesme. Onun sözü bütün oğlan değil mi? Onun kelimesi kelimedi. Mənim sesimi ne çıxardırsa? Mənim sesimi ne çıxardırsa? Hadi qalat eləmə deyə gəldik biz. İndi iş qururuq da, ofis tutacağıq, ofisdə yeməyimiz olacaq da. Nədir indi? Səni yenə başa düşdü ki, bu birisilər nədir Süley it kimi gəliblər? Mənə bak, sən zəni dur gedək. Ne şey? Hala dur gedək, hala deyəcəm, itə kimi dedi, hala bizə, sən nəyə oturaq mı? İt sən, dur bizə, hala. Gedək, mənim yana döner alacağım, hala metronun qabağına sən can gedək. Bir dəqiqə söz deyirəm, it, sən ağlama o astronofkadakı it gəlməsin. Hani it var maşında qabağda gedir, Şuna. Hala insan... Burnunda da bu yokunda zincir. İte bir tane kostüm giyindirmiş lan geçen defa. Benim ilk neslim bu kostümden olmuyor. Ne açacaksın sen? Hala sen ne bilsen şimdi bize o hansı itten deyir ya. Yok yok. Ben sana bir yani, sana demiştim ki vaktinde yemen ye. Arıgını imanını küçük etin okşuyorsan. Sen de ses eleme. Bu ne bileyim, fikir verme. Yakşı da, yakşı da, yakşı da. Bu maçladı gördüğün sözün deyir. Bunlar benim dostlarımdır. Ay sen. Bu neçə elli dostlarımdır. Ay sen. Ne it kimi düşüp gelir bile. Neyim? Sümsüydüler de neyim? Ana gördüğün o kostümlü itten demirmiş ana. Ana. Bu sümsüyünden değilmiş. Ana o birisi var o birisi. Ha burası kardeşim. Kuyruksuz çoban itin okşu. Ha sen zengiye çıkar gelin. Niye gidin ha? Ha sen zengiye çıkar gelin ala. Bu ne ana? Hem işlem küçüldü. Canımızın. Bir ana telesme. Ben görsen evvelin getirin yazık, ahırın getirdilerim. Neyse problemim var da, ha? Götür aparat kabaklarını zehirlensinler. Sen abi bizi zehirleyecek. Sen söz diyorum. Gel çıkar gidelim. Yok, çelesme. Ağzından ölürüm. Hara gideyim? Medem de kapron da döner de götürmüyor. Geldi, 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 geldi. Ay, sen, ay, sen. Sağ ol kardeşim, sağ ol. Şimdi? Ay, sağ ol. Çerez? Sağ ol. Vezeri? Bunu tane inanalım, sağ ol. Baha diye haberim var, neçedir? Vezeri, Türp. Mürvet. Dil de istiyordun da, sen düzdüm aldın. Mürvet, Mürvet. Sen bizim kardeşimizsin ama sen hatırlı bir seni çok istiyorum. Gelin bazı narazıtsa, biz gidelim. Ne maradın? Ne baro? Ne baro? Ne baro? Hatır ne deydi? Deyib birden ola bilər, yemeği zayıf görür, inciyib gedirler. Mən onları kardeşlikten silerim. Doğrudan insan. Elə dedi. Haa, deyildi ya. Sen sorsun Mürvet, yuxalı bir geldi, sağ ol. Et olacak yemeğe. Kim olacak? Yemeğe etti. Bilim de. Neye göre diyorsun? Yok, ben bilim ki et olacak, indiden özümü görtüyle doydurmayayım. Lobya sputsa ben girişim ey Vezeriye. Ben de girdim. Ya, bu koyunun bu kuyruğu var ha. Ay dedem vay Allah. Onunla kızardılmış körpe kuzu etiyle ara necedir? Ölürüm ya öyle şey için. İnan ölürüm var et var. Yok kartoftu. He. Burası diyor ara necedir? Onu da ben girişim ey Vezeriye. Ye. Ye cinanı narahat olma. Mənim ses gəlir nəsə? Yok yok gəlsin, yok yok bu eşidir nəsə bir an. Yok fikir vermiyorum. Gəlin bacı. Ne eşidir o? Kızı yok. Deyirəm ki fikir vermiyor. Yani başka adamla telefonla danışıyor. Haa gördüm ben kendim. Danış mesela danış. Ha ne diyeyim ala bu bize it ne? Ne ama? Bir tane de iş var ya, bu teraziden beri şey kopak. Ne işi de? Bu Targovu da o günü bir nefer elinde alüminyumunu. Şekil çektirir 5 maaş. Şak 5.
Şaşak 10. Şak kaşarak, şak kaşarak 20 bal. Aa, şak kaşarak normal. Gelez arba diyene. Ben ne demek istedim ya? Sen nesrinde memun yoktu. Sen öyle bize deyirler bayağı şuna hamısın. Öyle mi? Sen... Yoktu gene. Sen demişsin kimlerden sen? Değil sana ne sen? Sen de pendir yedi ya. Tanış olmamışsın. O bir memun ne söylemedi? Yok he, sen demişsin ki benim ama oğlum içinde memuna dönüyor. Gelin belki bana bak. Burada tüysel yapıştırak onu koşar da. Hala sen zaman bir kez pendir yedik. Tarda da nesil böyle yerdi falan gibi. Ma, alam. Onları elde oynatmak olmaz. He. Onları gerek bir sene kadar içirdik ki onlar memuna dönsün. Aparak onları... Ya rastgat da. Ya onu saklamam. Cime ne olacak? Bir tane dinle. Getirem, getirem, getirem. Kartof. Getirin, getirin. Bir yok. Kartofla da bir tane yiyelim. Senin yine ama buyursun diyelim. Narazısılık varsa... Mena çıkıdı. Narazısılık varsa gelin. Allah Allah. Sen birini de koyayım. Yani gelen beşinci gün de vardı kalsın. Narazılık varsa canınız gelebilir. Yok yok yok. Niye ne de? Narazıdın ya. Sen deyir ki kardeşler bize incir yemeye göre ona göre. Böyle narahat olun. Bir de gidelim. Kartofla bir sene bir de kerem turşusu. Tamam tamam gelsin. Kerem turşusu diyelim gel. Gelsin bana turşusunu bir tane yiyin ya. Bana. Ne tutsunsunuz ölürüm de ben. Ye kurtar danış da. Baktın mı lan? Hayvan ötü geçsin. Merhaba, hı. Eşte beni. Koy geçsin de sen, sen turpa çok yüz verme, cemaatin evindeyiz. Ben ölürüm, bak geçen badımcan balonu da var. Bana badımcan. Geçen kırmızı kelem. Ah kelem. Canım sensin, sarımsa ne olsun yıl getir. Asartı. Asartı aynı sana. Asala Nazım'ın kafesidir. Ne var ondan getir. Ondan getir. Asartı ne var getir. Gel beni, gel beni. Eyleme. Diz görsen bizden de öyle başka söhbet edilmiş de. Tez ala da cemaat öldü de kalsınla bir tane yemeği ver verim de. Ceri ölsünler, cehennem ölsünler. Dedelerin hambalı yok de. Arvatlarından bir stekan çay isteyebilmirler. Gelip burada yemeği davası döyürler. Hey vereler. Gördün? Rahat götürsen ha maşallah. Ha. Bir tane, bir tane o döner kalıbı gözümün kabağında. Ha döner, ben gidip Allah'ım da alacağım. Sen seyredin ki taşa değiller ha. Ya canım, atamı da söylesem ben buradan çöre giyip çıkarım. Ben sana söz diyeyim, sabrın ol. Sabrın bak, sabrın bak. Hadi yakşı da konaktı, gelip neyine? Kovum, kafalıyım. Bunlar da bir hime beftiler ele bil. Eşeği boyda kişidiler. Alay sen sen alay diyen ha. Gözlemle. Alay diyen alay. Hemen boyun bu boyda da eşeği boyda sensen de ha. Alay. Ben yamak. Gel durun yanımda göre eşeğe kim okşayın. Alay bir de hangi ya? Ne de? Birinci eşeği özünü okşayın. Ne okşayın? Ne dedi sen kuru yoksa dikti. Alay eşeği olan göz içimde yoktu ya birinci. Eşi zaman. Eşi zaman. Ne de? Ben kartuşkanı görüyorum, ben buraya götüren varım. Hı. Valla bir cehennem etse dolaydı, adam bir ter dözerdi. Valla ne bileyim, sen belki bir öğründe vereceksin. Valla ben gelirim, gel sen gel. Gel gelmirim, hani gelirsin? Dayan da. Yok, aa, oğlan. Onlar konaktılar, gelibiler. Hürmetli, izzetli adamlardılar, kıymetli adamlardılar, el oldular ama... Bilirim, bizde şerehli yeliyibler. Ama neyini? Yapıştırır ne ya elimize ya. Sana tam oturur ama. Benim elime de bu elim oldu. Biraz balağı sıkır onu da düzelttirelim. Ne aynı? Donuz kimi eşelenmeye yer aktarırlar elə. Sen ol, bunu sana dirdi. Ne oldu elə onu? Eşeği kabul eledim ama bunu sana dirdi. Ne fergi var, ikisi de heyvandır. Sen de Allah sen sarmasın. Kubacı gelsin göre gözün edeyim. Ne aynı, ne kendin? Apar çöreği koy, sonra da gel apar yallarını ver. Nelerini ver? Yok, o mənada demir. Yallı gedə yaxır da, o mənada.
Gel. Ala cemaatin evinde yalı neydi? Ala, ala sen öldü bizi zehirleyecek. Ha, o. Sen öldü diye yalı dedin, neyse dedi ver onlara. Ala, yok, onun eri sözü bütün adamdı. Onun erinin yanında biz o sözü diyebilen, dedin yalı gedenin kakırda. Ha, ben... Geldi, geldi, geldi. Ayca, geldi. Kartof geldi. Geldi. Haycan, haycan. Ne, badımcan da geldi, kartof da geldi. Ha. Bacı bilsen bayağıdan sizi necə tərifliyim. Sağ olsun. Ha, ha sen bilsen, şey, fikirleş, hala balalarım var, Allah'ı bitsin. Ha, balalarım var, onları içmesin fikirleş. Oğlum, dişim düştü, ne oldu be? Dişi neydi düştü? Ne mi, damağı mıydı, neydi, düştü necə düştü? Kartavdı. Senden bir tane söz söylüyorum kardeş. Bu necə otağın arasını qalın eləməmsin? İki çərpişdir da, iki çərpiş. O çərpişin arasında deşikləri örtəndir də. Baxanda içəri göstərilir. Gəlir nəsə? Gəlir nə deyin, yapışı be. Ya, ya. Mürvət. Ha? Sən ölənlərin görür. Ölənlərin görür. Haşin. Bu kartoşkanı bazı mebel yağı ilə pişirməyib. Sən ölənlərin görür. Onsuz da mən yazıb qoyub sonra yiyəcəm ondan. Qoyam da dəqiqləşdirəyim. Qo dəqiqləşdirsin. Ola bir dəqiqləşdirir ola bu. Ola yox eləməz, sən de intresin. O bazı ilə şey eləməz. Görmədin, sifətindən biri geçen adam. Ya, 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 zeytin yağı olur. Ay, sən. Ya, ya, ay bala. Ay bala. 100% bir yağı. Açın xatırcım, sən necə çox istəyir bacı. Ay, ay, hiss edirəm, ha, bayağıdan hiss edirəm. Hiss edirsən, sağ olsun ha bazı. Sen olsun. Yok. Otur. Ben ölürüm. Ben bağışlayayım. Ben diyanlamayacağım. Sen tamam. Ya ye cina. Mama. Hı. Ye cina. Hı diyeyim. Hı. Adam öyle bir... Yayda. Bazı 10 binin vur başıma dincer. Ya, eşitirsen ha? Çıxın, sen o yaşında önü çıxın. Abi. Ya, bir sen ne de? Sen bir hiç açsız, onu tez pazar edeyim. Çap, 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 çap. Çap, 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 çap. Ha, ona göre, ona göre. Vay, vay. Böyle sifat edeyim. Bizde böyle marağım bitiriyor. İran olsun, İran olsun. Bazı amakaç yok şimdi. Vay vay vay. Bu ne sifatti? Bu ne sifatti bana? İran olsun. Anladı, yaxşı da, yaxşı sonra söhbət edəyəlik, yaxşı. Geç sonra söhbət edəyəlik. Get də, yaxşı, get. Allah'ım, geç söhbət edəyəlik. Ver. Ola bilsin, xəbərsiz gəlmişik, gələn dəfə xəbər eləyəri, gələrik. Gələn dəfə... Gələn dəfə niyə? Hər gün gəlin də, hər gün gəlin. Qulluqçı, nökər raziyə qabağınızdadır. Bəs mən nə günə buradayam? Gəlin, hər gün gəlin, siz də gəlin də. Gəlin qulluqçımız qabağınızdadır. Baş qışqın! Mənim canımda nələr var evi? Valla sen bundan beterim işte. Yığıldım hep o kaza. Merhaba. Biz de ameliyattan teze çıkmışsın. Bereket olsun. Vay yığıldım hep o kaza. Keç! Ya böyle yemeği... Yani böyle diyelim ki bir koyun kesmişsiniz. Bu cür ne yedizdirsiz, cehennem yerdim. Yani kartuşkanı bu cür vermek. Valla itin kabağına ondan hürmetli koyular yeme. Diyem bazı içeride ne dedi, ne demedi. Buynun dalı uzandı yeyim. Bunu müşmağlamış ama. Ay canım. Ne niye, ne der? Ye, ye, ye. Ye, ye. Merhaba.
Sizə nə vaxt gələr? Mən səhər gedirəm də rayona dedim. Əlisə də yaxşıdır. Çəngəl çəngəl yoxdur. Çəngəl yoxdur. Sən balanın canı bu bununla bişib. Ayo, arı. Bunun var, mənim yoxdur. Mən çəngəl yaxşıdır. Gətirəcəm, bu deyir. Mən belə yiyəmirəm. Qaşıqla mən bunu nətən yiyəm? Zəhmət olma, qoy gətirsin çəngəl. Axırcıq var. Çəngəl ver də, çəngəli verməmsən qalıb axı. Yola gəldi, nə? Əsəblərimi körəmə, saat çəngəli soğacam bunların qarınlarına. Mən əllə yiyirəm. Əllə yiyirik, əllə. Əllə, bazı əllə. Əllə yiyirik. Mənim də saxladın, yiyirəm. Əllə yiyirik. Mənim də saxladın, yiyirəm. Əllə yiyirəm, Allah haqqı əllə yiyirik biz. Bazı gəlmə, əllə yiyirik, gəlmə. Nə var, əyəşsən. Nə deyir? Sən ol. Nə deyir? Bak, onun axırı pis qudaracaq, gəl. Onun gözü qızıb. Qulaq üçün mən sən bir söz deməyəm, xanış edəm. Mən acından ölürəm de, mən yeməsən vəziyyət pis olacaq. İş yox, güc yox, bir dənə ev yox, görən qardaşımız gəlsin, bir dənə düzən qoysan görə nə deyir də? Aa, sən nə danışsan, bir dənə qardaşqaya görə niyə özümüz ölüm atalım? Bir dənə ma, sən kitləşdiklə vırır 100% döyür onu. Bəsdir, bəsdir, ayıbdır, ayıbdır. Bizim dostumuz ben olmalıdır. Və nə qədər olar? Az indi başa düşürəm də, sırtıq adamlardır. Nə deyir? Həyatsız adamlardır. Nə deyir? Qanacaq yox, qabiliyyət yox, adamlıq yox, mənəviyyət yox. Nə deyir? Beş ildir mən sənlə çörək yiyirəm, mən səni tanımamışam. Məni? Mən elə bilirdim, səndə ancaq pul yox idi. Nə qabiliyyətin var, nə qanacağın. Eşkən gəlmişsən, eşkən gəlmişsən. Eşkən sənsən, sən atondur. Eşkən. Gəlsən, gəl, gəlmirsən, mən getdim. Sən onu çıxsa, sənə soğacaq. Ya qulana, sən get, sən get, mən sözümü deyim gələcəm. Sən get, qorxma. Ayıbdır, ayıbdır, yaxşı, yaxşı. Bırak məni, basmaq bu çəngəli soğacaq. Sən ol, mən getdim. Bakir? Bəbir? Bəbir ara qaçdı? Qaçanlar da, dayı da, səsimizi eşidib qaçanlar da. Sən dedin mənə onların yanında elə danış ki, bir də bu qapıya gəlməsinlər. Mən də danışdım da məcbur, neyiniyim? Sən mənim dostlarımı tanımırsan, heç. Onlar bu qapıda gəldi, bir dənə ət yedi, ağızları ətə dəydi, blok pişikləri kimi, tüm günü burada olacaq. Qapını açar, sən deyim, yaaav! Tanıyıram da. Şşş, amma yenə də baxma da, ay kişi, qonaqlardan ayıb idi axı. Ayıb onlar üçün olsun. Bir dənə söz gəlişi dedim ki, qonağımız olun, baxdım ki, məndən lüftədilər. Dəymə, dəymə. Nə bax, pişir, bundan pişir, mən də gəlirəm də gəl. Yaxşı, sən ged, əlzübü gəl. Sponsorumuz Mərkəzi Unvermaqdır. Paytaxtımızın mərkəzində yerləşən bu alış-veriş mərkəzi yenicə təmirdən çıxıb. Burada fəaliyyət göstərmək istəyən biznes tərəfdaşları üçün rəqabətdə davamlı mühit, yüksək səviyyəli xidmət mövcuddur. Mərkəzi Unvermaqda siz zövqlü qızıl və zinət əşyaları, elektrotexnik avadanlıqları, parçalar və s. axtardığınız hər şeyi əldə edə bilərsiniz. Telefon nömrələri 012-497-0294 050-754-0003 Xüsusi sponsorumuz Çiko tumlarıdır. Uzun zamandır tum bazarında özünə məxsus keyfiyyəti və ləzzəti ilə seçilən Çiko günəbaxan tumları və çərəzləri daha yeni bir məhsulu sizlərə təqdim edib. Sarı qablaşdırmalı qara ildırım tumları. Dostlar, bu tum görünüşünə və növünə görə ən əsas da irliyinə, dadına görə çox fərqlidir. Kərim tum marketlərində var, tövsiyə edirik sizlərə. Sponsorumuz Şasi Avto Ehtiyat Hissələri mağazalarıdır. Şasi Avto Ehtiyat Hissələrinin sayıcə 17-ci mağazası olan Memara Cəmi filialı artıq xidmətinizdədir. Şasinin bu yeni filialı Almanya, Amerika, Yaponiya və Koreya avtomobil ehtiyat hissələrinin satışını həyata keçirir. Həmçinin sürücülərimizə tək şəxsiyyət vəsiqəsi ilə sərfəli kredit imkanları və ehtiyat hissələrinə rəsmi zəmanət təklif edir. Yeni mağaza 4-cü mikrorayon dairəsi Cavadxan küçəsində yerləşir. Şasi, illərin təcrübəsi.
axşamınız xeyir olsun. Hər birinizi xoş gördük. Çox deyirdim, bağ belə, bostan belə, talıt yarışması efirdədir. Alqışlarınızla. Və ilk olaraq mən istəyirəm sizi öz münsiflərimizlə tanış edeyim. Bəli, beş parmağın beşini də bal ilə ağzına sal. Yenə də zəhər deyəcək Höcət müəllim. Höcət müəllim. Biraz tez edeyim, nəsə, qanımın qara vaxtıdır. Çağır o istedadlıdır, kimdir? Gəlsinlər, çıxış eləsinlər, qutaraq. Gördüyünüz kimi Höcət müəllim yenə öz ampulasındadır. Və növbəti münsifimiz, bu münsifimizin ürəyi bal. Yax, yup yumşaqdır. Hamını yola verir. Elə bil ki, bu adam 242 nömrəli avtobusdur. Bilirsiniz nə qədər adamlar minib düşüb bu avtobusdan? Hamını necə lazımdırsa yola verən Həlim müəllim. Alqışlarınız. Bəli. Çox sağ olun, çox sağ olun, Turaç xanım. Elə gözəl sözlər dediniz ki, haqqımda bayaqdan kövrəlmişəm. Yaxşı da, yaxşı da Həlim müəllim. Xahiş edirəm. Can. Sağ olun, çox sağ olun. Gözəl fikirləriniz, sözləriniz. Turaç xanım, bu çağırın, bu kim olacaq, nə olun? Mən qanımı qara vaxtıdır. Nə deyir bu? Nə deyirsiniz, siz başa düşmədim, Deyirəm ki, iştirakçılar gəlsin, çıxışın, eləsinlər, çıxar, gedək. Onu demək istəyirəm. Mənim adımı çəkəndə çox belə şeylə demək lazımdır burada. Qutaraq bu söhbətləri. Mənim ümumiyyətlə, biz nə var? 100 manatı verib düzəltdirdiyim bu başımı, sizin 5 manat dəyləkdə qırxdırdığınız başınıza qoşmaram həyatı boyu. Birisi necə də Həlim müəllim, o 100 manat o başa verir sizə. Əsas o başın içində bir şey var. Siz ondan deyəni danışaq. Çağırın, ayəm iştirakçıları çağırın. Çox xahiş edirəm, Həlim. Bəli, bəli, çox xahiş edirəm. Həcə! Nəysə... Atıcə! Araşdan! Apşik! Xanım, ha? Turaç xanım. Şey əsəbləşmişdir. Turaç xanım. Aşıq nə qubun. Xahiş edirəm, verişizə apar, naib cizim. Yəkə xanım cizim. Verişizə, mən sizi uşaq dörəm, sizin körpəniz dörəm, bəlkə qucağınızı alın mənim. Bu iş nədir? Cəkucuma, cəkucuma. Bucu, bucu, bucu. Can. Ay xanım, sizin yeniniz efirdir bu, ayrıca. Başına dönərəm və mən. Dil açıb o, dil açıb. Yeriyir, ha, yeriyir. Hə, və növbəti münsifiniz. Mən 7-dən 77-yə hamının sevimlisi olan mən, Turacınız, Turaç xanımınız. Bəli. Çox özür istəyirəm. Çox özür istəyirəm. Turaç xanım, demək istəyirsiniz ki, bu verişə sizə görə baxırlar? Əlbəttə, mənə görə. Elə bu alqışlardan bilinir də kimə görə. Çox sağ olun. Canımsız, canım. Turaç ki, Turaç da ağzını danışın bilmir. Başlayaq da, çox xəşi. Mən sıxıldım artıq. Bəli, verişimizə başlayırıq. Başlayaq. Talantları bir-bir dəvət edir və alqışlarınızla ilk talantımız. İlk iştirakçımız. Bəli. Salam, necəsiz? Yaxşısınız inşallah. Sağ olun, sağ olun, yaxşı. Adınız nədir? Müntəzəm. Oo, çox maraqlı adınız var, Müntəzəm. Münüydü adım. Münü, Müntəzəm, Müntəzəm oldu Müntəzəm. Müntəzəm, çox maraqlı adınız var. Xoşunuz gəlirsə, başqa ad eləyir. Ay, sizi də, yaman zarafatçılsınız. Mənə görə ad dəyişəcəksiniz. Haradan gəlmişsiniz Müntəzəm bəy? Evdən. Oğul, bir istəyirəm. Səndən evdən gəldiyini soruşmur. Ümumiyyətlə, haradan gəlirsən? Rayondan, rayondan gəlirlər. Rayondan gəlsən, əla. Hansı rayondan gəlirsən? Xətai. Bakıdan gəlirsən? Xətai. Ay, oğul, Xətai Bakı şəhəridir. Bakı şəhəri çətidir, bravko-bravko adam şey deyəm. Mən Xətaidən gəlmişəm. Mən Bakıya qatmıyım, mən Xətai. Yaxşı, yaxşı. Deyə görəm, necə təəccübləndirəcəksən bizi? Deməli, bacı, ne inəyəcəm? Bacı deyil, qardaşlar. Yə, mən o bacı inənəm. Deməli, bacı ne inəyəcəm? Aha, ne inəyəcəm? Mən 20 dənə qarpızı 10 saniyə başımda qırıram. Qırıram, açıram belə. Başınıza arxansız olur. Yəni, bu yarışmadır. Bəl. Baş, o başdır. Bu baş, bu baş o başdır. Yəni, öz başınızla qıracaqsınız da? Yə, dayaoğlunun başını gətir, çırpacaq. Dayaoğlu gələcək. Ay, Turaç xanım, öz başını da çırpacaq. Başqasın, mənim başımı çırsın, başını çırpacaq. İki dəvə deyin, niyə ailəmişsiniz, qardaşım? Yaxşı eləyirəm, danışma hüququm var. Bu adam öz başı ilə gəlir də burada. Ay, sinim, önə, əşəbləşmə.
Sen kubarma. Aşı bu ne var? Hayş elim de. Böyle şeyler denemeydi. Kışardı balam. Seni kışardı. Ondan sonra beni onyonlu kudutmuşsun. Ben aslında kışkırırlar. Ben şirin kuş alım getirmişsin için. Buyurak, buyurak. Buyur iştiracı, buyur göstereyim. Bunu sındırıram, bir bakın görün neyse sındırıram. Başınızdan olsun, gelse, buyurun. Hoşunuza gelse Melli, ben öyle bir çöp pul verin, gelin 20'den alım gel. Birin sınıyım, hele birin bir sınıyım, pul yoktular da ağlarlar. Ya göster, bak. Birin hele sınırım, şöyle bakın. Aha. Heyecanla. Yavaş, yavaş. Her birimiz gözleyerek. Bir tane yakışı meyhana. Ay kardeş siz ne danışırsınız? Biz meyhanaçılar değil ya, münsifleri. Siz buyurun, biz onu için rahatlayın azca. Diyesen başımız azca gitti. Buyurun, için, için. Rahat olun, her şey yakışıdır. Oğur, sen hele Rusçayı başkasının başından yed böyle yarışlara. Sen öz başından varlası değil. Ya, Balali müellim, ben çalışırım. Balali kimdi? Meyhanaçı. Balali de olur. Ekspert hemen, özet müellim. Balali kim? Kimden danışır o? Başlayalım, toz üstüne. Buyurun. Bak, ben Arintrofkan düz seçmedim. Aha. İcazı, bana bir şans verin. Şans vereyse bir de sınırıq. Buyurun, nöbete başka iştirakçılar var, oğul. Kırabilirsənsə, kır. Kırabilmirsənsə, koy, obrusular gelsinler. Buyurun, bir de siz istəyirsiniz sınıyın. Bir şans sana verdik. Türkan da olma. Yok, Pervizli, görmüşsünüz. Türkan kimdi o? Türkan! Ben şimdi sana özüm kıracağıma sen bakıyordun. Aha! Biz iştirakçımıza nöbeti şansımızı veririk. Bir şans müntezime veririm. Ve o bir daha özünü sınayır. Heh, müntezim. Alkışlarla. Oğlum! Oğlum! Hiç narahat olma. Zalata. Papa sensin. Kır. Kırın. Oh. Ben analizlerimin cevabını nasıl? Ay kardeş, siz ne danışırsınız? Ne analiz? Burası talent show değil. Siz hastahanada değilsiniz. Ay oğul. Bu için için o biz onu sakitleşir. Yani ne mecburdu, ne vacibdi ki sen bir tek başına karpı sındırasan. Önemli değil ya, başka... Hadi baksan. Ne olur? Yani bu tür sənət və başka peşələr var. Get gidip yapış bir işin ucundan. Mütləq niyə başını qarpızlar döyürsün axı sən? Bir dəqiqə, özür istəyirəm. Bu müəllimin başını atdı. Müəllimin başını... Mənə bax, atdığınızı da içinə basın. Hadi aşağı girin. Yaxşırın. Çıx burada, tərbiyəsiz. Xayiş edirəm. Tərbiyəsiz, çıx burada. Xayiş edirəm, oradan sizi yola salaq. Başa. Bəli, necəsiz? Aycan, gedin yola salın. Çıx bayraq. Yeri də. Çıxarın da bu şahı. Kim var orada şahılardan? Sağ olun. Mavizə xidməti. Sağ olun. Ay Allah. Biz əsəbərimlə oynadım. Turac xanım. Bəli. İmumiyyətlə belə yarışmalara iştirakçıları cəlb eləyəndə öncə onlarla maraqlanmaq lazımdır. Onlar başı ilə nəsə edə bilir. Nəm harasından nə inə bilir. Onları birinci dəqiqləşdirmək lazımdır ki, ondan sonra da onları bura dəvət eləmək lazımdır. Siz onları axtarmadan, bilmədən çağırırsınız bura. Onlar hiçbir şey gösterebilmirler. Bizim burada vaktimiz gelir. Can, nece kızardı ya bana. Bilirik de biz. Bilirik de buraya ne göre gelmişiz de. Tarak da bir şeyler de. Ben de bilirim burada kim kimdi. Siz hiç bilmişsiniz. Ben ama bilirmişim. Ay sen geçsin sözünü. Ay Melim Melim. Sen sevesteyen oldun. Ay sen sevesteyen oldun. Ay ona hazır açırdın. Ay ne de. Ay balam kaçtı. Ay sen yok. Sen ben. Ay sen şiş şiş. Balam hesapleşti. Balam kızardı. Ak eleyim onu. Ağam. Ak. Ağam. Alın seni kucuma. La. Ha bir daima şille de vurmanın. Olmadı ki bu ayıptır siz. Ben bu yaşlı zaman da atan yaşında indi sen gel kucağıma. Olmur ayıptır. Çok hesapleşme. Ah hanım sen öz bir işi var bu. Çok hesapleşme şeyin ve biz seçe nöbeti iştirakçımıza. Alkışlarınızla nöbeti iştirakçımızı davet edin. Kim var orada gelsin. Belli. Salam. Oğlum, özünüzü təqdim edin. Adım Sülattin'dir. Ne? Sülattin. Süleyin elə bir Sülattin'i. Bak böyle. Ne niyedi sen oğul? Ondan danış, görü ne niyedi sen? İlk önce salam bir an sizleri. Yani yaxşı ki Tülattin deyildi, Tüleyin. Çok zarafat çoksuz. Ne, kişinirsen oğlum sen? Ürəkdən gülürəm, dedi. Gülməli söz dedim, əlim ona görə. Bəli.
maşallah, Sülettin bey baştan ayağa talantlı mən görürüm. Neyiniyəcək? Sülettin neyiniyəcək? Ayşerim onun... Mən əlimdə gördüyünüz bak bu kitabı 10 saniyə oxuyuram. Ne danışırsınız? 10 saniyə o kitabı bütün oxuyub qutaracaqsınız. Bu qalınlığında kitabı, bəli, oxuyuram. Wow, maraqlıdır. Hələ inanırım siz ki, rivok versəm 9 saniyə oxuyuram. Malacız, malacız. Helal, tam maraqlı olsa 8 saniyə oxuyaram. Bir dəyəm, üzr istəyirəm. Maraqlıdır. Sən o qalın kitabı 8 saniyə oxuyacaqsın. 10 saniyə, 10 saniyə. Deyir. 10 saniyə. Maraqlı olsa əvvəl 8 saniyə. Bu inandırıcı deyil. Siz oxuyun baxın. O, oxusun bir baxaq. Aha, başlayalım. O zaman Sülettin, səhnə sənindir, buyur. Bəli, saniyələri başlattım. Bravo. Sani bu 7 saniyə oxudu. Höbək bəy, mən sizə bir söz deyim. Axırıncı cümləsi çox mənalıydı, kövrəldim lan. Harasız siz belə balih elədi? O, yeri var deyil. Oğlum, bal. Oğul, mən sənə bir şey deyim. Mən özüm də publist... Publisist demək istəyir. Bəli, onlanam mən. Siz onu deyə bilmir sizə, öz məsləyinizi deyə bilmir sizə. Bir dəqiqə, sən deyən. Mən deyəmişəm. Belə kitab oxumazlar. Bəli. Sən dediyindən nə biz başa düşdük, sən inanırım ki, özün də belə şey başa düşəmədin. Elə sən orada elədin, getdin. Bəli. Mən bunu mündərizatına kimi oxudum. Sən öz dediyindən özün bir şey qandın. Yox, qanmağa deyəndə ki, mən bu kitaba başlığına qəzbər bilirəm. Hətta o dərəcədə ki, mən orada bilməm, tutduz yoxsa yox, 38-ci səhifədə mən o hadisəni kitabda oxudum. Mən tutdum. Yaxşı, bir dənə özür istəyirəm. O kitab nədən bəhs edir? Bu kitab nədən bəhs edir? Bir saniyə özür istəyirəm. Harada yazılmışdı, dəmdə qə? Gördünüz nəsə dedi? Gəlin biz oldu. Oğlum, belə oxumağa qalsam, mən onu 5 saniyə oxuyaram. Belə kitab oxuyarlar. Ver oxusun. Amma çox gözəl oxudunuz, həqiqətən. Ötək bəy, buyurun. O dramaturgun peysləri çox ağır olur. Mən həmişə onu oxuyuram. Belə kitab oxumazlar, oğlum. Bamın... 5 saniyə, buyur. Sizdə də varmış, nə deməli bu istedatda? Ay... Çox. Mənim, şəxsən mənim, siz ürəyimə toxundunuz. Və mən, mənə görə siz bir talantsınız. Təşəkkürlər. Bravo deyirəm sizə. Bravo! Bravo! Mən bu yoldaşa yox deyirəm, onu dediyindən də oxuduğundan heç də başa düşənmədim. Heç sənin canın sağ olmasın. O ki qaldı yoxa, mənə... Nikahda hədiyən olub, narahat olmur. Mən sizə bir şey deyim, siz heç kimi dinləməyin, görmürsünüz. Ətrafa baxmayın, ancaq bizi görün. Buyurun, yedin. Möhtəşəmsiniz, möhtəşəm iştirakçısınız, bir şey demək istəyirəm. Əgər bu mərhələni keçsəniz, başqa hansı istedadları görəcəyik biz sizdən? Mən növbəti mərhələ keçsəm, hörmətli misiflər, mən növbəti rubrikada gözü yumulub, bundan da qalın kitabı gözümlü oxuyacam. Bravo, bravo. Mən də sizə hə deyirəm. Sənin hə deməyə ehtiyac yoxdur, çünki mən evliyəm. Sizi iki hələ yola salırım. Buyurun. Sən hə dedin, sən hə dedin, sən yox dedin. Mən yox ya. Sənin qalın... Yaxşı, sakit olaq, əsəbləşməyək. Çox maraqlı, çox həyəcan verici verilişimiz davam edir. Bəli. Sən elə öz dilində danışmaq lazımymış. Bir dəqiqə, xarş edəm sizdən. Siz özünüzü yunulmamış qaşıq kimi ortaya atmayın. Mən bugünə qədər oxuduqlarımın 10%-ni siz oxumamışsınız. Hətə! Ahətə! Bitti, danışma tarzı. Ayıbdır sən say ki, mən sən atan yaşına ən mərkədə mən danışırım, sən qulaqları tutursan. Ayıb olsun sən. Yoxşu da, hətə, əsəbləşmə. Ayıb olsun. Hətə! Necə, sən nə bir dəqiqə deyən də? Benzini dəyişim. İşte geçti ya sana. Bu işine dönerim. Diş çıkardıp, dişin çıkardıp. He, dişin çıkardıp, iməliyir. Başına dönerim. Ve biz alkışlarınızla növbəti iştirakçımızı dəvət edirik. Buyursun. Siz yine geldiniz. Ha, kardeş. Çok maraqlı. Növbədə orada iştirakçılar var. Ay oğlum. Ben. Siz yenədən gəldiniz, axı biz sizi yola saldıq. Yəni, o qarfızı biz xarab olmasını qoymuşduq, soyducuya. Aha.
O sen demek donur. Benim için karpuzaya başım buza vurmuş ha. İndi asılıp donu. Kim asılıp? Donu açılıp karpuzun. Benim karpuzum. Karpuzun donu. Bel. Başınız necədir? Sağ ol, salamı var. Ha, öz başınızı. Başınız sağ olsun, yaxşı. O, buyur, buyur göster. Buyurun. Sen deyorsan başını sındırmayacağı çeken dövsen bu peşada. Bacı, xayiş elə, mənə mani olmayın. Bacı de kardeş, ha ki. O bacı ilə, sizinlə dövəm. Niye mənə baxıb danışırsan? Biz növbəti dəfə şans veririk iştirakçımıza və öz başı ilə o qarpuzu qıracaq dediyinə görə. Mandarin neçədir? Ay kardeşim. Lənkəran da var, astara da var. Hansından? Astaradan 2 kilo mandarin. Alma var. Alma var, Qızıl Əhmədi. Neçədir? Ha, sən canı çıx bayraq. Ay, bura bazar deyil. Bura talan dışı olsun. Nə danışırsın? Kim var orada? Kim var orada? Oğul, sən başınla qarpızı qıra bilmirsən. Bilmirsən. Sən başınla başqa bir şey prob elə. Bəlkə orada daha uğurlu oldun. Onun için buyur. Mənim için. Orhan Lökbatanlı. Orhan Lökbatanlı içinden de baksın ben. Meyxanaçı. Biz sizi yola salaq. Çok təəssüf hissilə deyirik ki, bu çok, iş sizdir. Çok deyin. Təəssüf. Ve alqışlarla geçirik növbət iştirakçımıza. Buyursun. Sizce iştirakçımız buyursun. Buyursun. Salam. Hoş gördük, salam buyurun. Salam eləyəcəyim. Buyurun, adınızı deyin. Özümü təqdim eləyim. Buyur. Məmmədov Babangida. Nə Gida? Babangida. Niyə Babangida? Elə bir Allah ölənlərinizi rəhmət eləsin. Mənim babam Afrikalı olub, atam babamın adını qoyub, Babangida. Mənə də qalan bir dənə Gida hissəsidir. Çox maraqlı. Babadan xəbərim yoxdur. Onda Babangida Afrikadan qaynaqlanan bir şeydir də. Bəli, Afrikadan qaynaqlanan. Maraqlı addır deyim sizə. Babangida bəy. Bəli. Sizin talantınız nədədir? Bugün bizi nə ilə şoka salacaqsınız? Mən çox böyük istedada malikəm. Bəli. Demək mən bir oturuma, 30-35 dənə lahmacun yeyə bilirəm. Ha, maraqlı. Maraqlı. Çox maraqlı, çox. Bəli. İcazə verirsiniz. Göstərin zəhmət onunsa olur. Vaxtınız var da, problem yoxdur ki. Var, var, ya, biz sizi gözləyirik. Getdi, 35 ədəd. Lahmacun, bəli. Həmişə həsət aparmışam belə adamlara. Əslində maraq olur, yəni bir neçə şoularda belə şeylər olur. Bir dəqiqə, xaşım çək tol. Bunlar bu maharətlərini göstərilir. Allah artıq eləsin, sağ ol. Elə bu? Hep gözmədən. Gözmədən. Siz deyirsiniz ki, bir neçə dəqiqə mən 35 lahmacunu yiyəcəm. Yiyin, qutarın da. İndi az vaxtıma düşmədən gəlməyin. Ooo, qəribə deyir. Niyə gəlmişdiniz bura? Niyə 35 dəqiqəsiz yiyirəm? Heç olmasa 10 dənəsini yiyirdiniz, bəhanə olardı ki, 10 dənəsini yiyirdiniz. Adam olamışsınız. Ay, or. Bura restorandır, bura kafedir. Sən nə məqsəddən gəlmişsən bura? Allah artıq eləsin. Hə, qardaş. Bəl. Ay, sən mənim evimdə görsən, iki yedirsən artıq eləsin. Sən yarışmadasan, burada efir sənə baxırlar. Mən buradan keçirdim, belə ki, kafeyə gedirim, çörək yeməyə gedirim. Gördün, burada yarışmadır. Lahmacun təqdim elədilər. Dedim, elə burada yiyim, çıxın gedim, daha bir dənə gedir oraya, şot ver, neynə. Onun üçün gəldim bura. Bəl. Çıx bura. Yox, xeyr. Sizi yola salaq. Mənim, əgər vaxtınız varsa, indi gün ortada gelmir. Axşam tərəfi 10 dəfə piti yeyərəm. Ya, buyurun, baban Gida bəy. Tursun, mursun, hazırım. Baban, şey, Gida, çıx qabara. Buyurun, baba Gida bəy. Gözünüzdə bu, kim var orada? Axşam ayı piti söhbət olsa mən hazırım. Sağ olun, sağ olun. Piti söhbət olsa mən hazırım, sağ olun. Baba Gida bəy. Adından bilinir deyilsə, onun... Oh, deyilmişsiniz, davam edin. Növbədə kimsə var orada, xahiş edəm. Gəlsin, bu tarafa gedək. Yeni iştahçı gəlsin artıq. Gəldi, yenə gəldi. Qardaş. Necəsiz? Ya bu partiyayaq, ya bu. İkisindən biri partiyayaq. Deyirəm, ikisindən biri partiyayaq. O da səhədir. Dəmin, o da səhədir. Aha, buyurun. Mən, mənə şans. O qarpız geydirmə qarpızıdır. Bu, təbii qarpızıdır. Təbii var. Cəzə verin, mən şeydir. Yaxşı. Buyurun. Atalar üç dəfədən deyib. Kim deyib? Atalar. Yaxşı idi. Aha, və üçüncü şansımız, son şansımız
Yoxuyorum. Gün teyzem bu dəfə qarpızı patladacaq. Patlat. Xahiş edirəm bacı, sən qarışma. Mən acı deyil, kişi. Ay kişi. İndi sən dedin ki, o partlamayacaq. Bir dəqiqə səbirli olunsun da. Sən sussan çox yaxşı olar. Yaxşı. Bunda da bunu. Səndən 20 yaş böyüyəm. Ayıb sən. Yekək kişisən sən. Ötü, qazım var, gəl çıxardım sən qazını. Bu tərz yekək kişi. Adam qazım var, gəl çıxardım. Müntəzəm. Sənə son şansı veririk. Sən bugün o qarpızı ya partlanasan, ya partlatmırsan. Son şansımız. Buyursun. Mənim sizin başımız mikrofondur. Zərri, zərri. Müntəzəm. Ben. Aha, buyurun. Aa, Hüseyin. Ne oldu? Geceler bulak başı. Aa, bu başı patladı ya doğrudan. Onun zümzümesiyle. Merhaba. Güzelen sırdaşı. Sen... Aparın hekime, hekime tecili. Gününde... Hemen bakın bakın. Ay kişi, neçə gündür mən yata bilmirəm. Niyə? Uşaq altını istadır, nə özü yatır, nə məni qoyur yatmağa. Arva, bugündən sənin canın qutardı. Bax, Predo baby, keçirsən buna, bu bezdən sonra uşağın altı olur qupqurur. Uşaq tənizə yatır, mışır mışır. Əla, bunu al gətir də. Ver bura. Gedim uşaq da yatsın, mən də rahat yatım. Gecən xeyrə. Arvad, mən gedirəm çayxanaya. Övdə çay var da, çayxana niyə gedirsən? Yo, baxma da, çayxanada orada naz neymətlər olur, mürəbb olur, peçenli olur. Tək ki, sənin elə istədiyin olur, naz neymətlər, peçenlilər olsun. Evdə onun ən ləzzətlisi var. Yox, evdə ləzzətlisi var. Yox, gəl, bura gəl, bura gəl. Evdə ləzzətlisi var. Bax, Darinkanın peçeniləri. Sütlüsü, çələylisi, sütlü qaymaqlısı. Bir dənə indi qəşək sənə çay hazırlayım. Yanında da Darinkanın bu peçeniləri. Bal, iki dəqiqə gözdə, özüm də susamışam, bir gəllə. Ya. Burada, amına bax, bizonsuz futbola baxırsa. Soyuqda bizon olar. Bizon dörd fəslinin dördündə olar. Bəh, bəh, bu ləf daima. Göy bizon, gücməndədir. Nanəli bizon. Qırmızı bizon. Sugar free, yəni şəkərsiz bizon. Boğazım quridi. Birin də özüm. Bəh, bəh. Biz ondan içdim, əhvalım düzəldi. Gedin! Qaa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 
Deyirəm, arvad. Mən həmişə bizim o balaca yoxdur mu balaca? Hə. Ona baxanda dedim ki, bu nə, bundan nə uşaq olacaq? Elə fərs övbad idi, elə fərs. Onu belə evləndirməyə əlim gəlmirdi. Deyirdim, bax, bu heç arvada baxan kişidir, da bu nə təvazadır? O, elə demə. Amma getdi. Durnanı gözündən vurdu. Getdi, elə bir kişinin qızını aldı. Şamo müəllimi. Maması qurban olar. Arva. Arva, məni gör, kimdən qohum eləyib? Şamo müəllimlə. Hər gün mən kimdən otub çörək yiyirəm? Şamo müəllimlə. Amma, deyirəm, arva, hərdən düşünürəm ki, kim olmuşam, mən? Kim idim, mən? Balaca hətəm idim, hətəm, hətəm. Elədim. Hada bax, hətəm. Oğlum mən nə elədi? Hətəm müəllim, hətəm müəllim. Sağ ol, oğul, sağ ol. Hətəm, deyirəm bugünə qədər o səni adam yerinə qoymayan, saymayan, hörmət eləməyən qohumları da bəlkə indən belə sayalar. Kimin qohumları da mən adam yerinə qoymayan? İlikimizin də. Kimizin də? Deyirəm də, Şamon pulları bizə gəldi. Bizim hər işimiz düzələcək, bir dənə sən o dilin var, o düzələndir. Çünki o radnoy xarab deyir, radnoy xarab. Niyə xətir və deyir, pis mənə də demirəm ki. Yəni ki, əvvəl mənim oğlum kimi idi ki, Hətəmin oğlu. Amma indi Şamonun kürəkəni. Bəh, bəh. Gör nə gözəl səslənir. Anadan bir edənəm. Şamonun kürəkəni. Yaşas. Bir də sənə bir şey deyim. Deyim. O gün ki, sənin ad günündə Hacı Nuran sənin şəklini paylaşıb təbrik elədi. Uy, mən onu da bildim ki, bizim paxıllığımızı nə qədər adam çəkir, nə qədər adam. Rəylərdə nələr yazırdılar. Bunlar da quda şotuna qudurdular. Bunlar da sonradan adam oldular. Nələr yazmırdılar da. Sən hələm söz atda qalan da olsa. Vermədin cavabları. Girərdim sən də atda belə böyük həyatına yazardın ki, bizi başqası ilə səhv salmayın. Biz elə necəyik, elə də varıq.
Hələ də qalmışıq. Hə, yəni adam olmamış hələ. Başqasını deyən mənəm, sən 100% adam olmamısan. Yəni pulla düzəlmir, sənə mən necə düzəldim, bilmirəm. Ay, tə yaxşı. Düş, aç qapını, aç qapını. Ev mindirəyə gəldi. Gözüm kör oldu, gözüm kör oldu. Boyuna anası qurban. Can, gözümün ağı qarası, bir cəciyim. Oğul, oğuldur. Bunun adı oğuldur ki. Butulkadan çıxan cindir da bu cin. Sən atan anan arzu yerə yetirəsən. İç arzu tutu mə. İç arzu tutu mə. Tutu mə arzunu. Bəl gəl, bəl gəl. Boyuna qırmalı. Sən canın, sən canın buna bax, buna bax. Heç deyərsən bu Hətəmin oğludur. Nə olub ya Hətəmə? Hətəmə nə olub? Sən səhərsədən başlamışsan Hətəm, Hətəm, Hətəm. Ətə yaxşı da acıq vəzirəsin. Kimin oğlu? Qonşudan keçir. Dədən evinə getmirsən. Yox da, yox. Şamonun kürəkənidir. Əsas odur ki, Şamonun kürəkənidir mənim oğlum. Nazlaşıram. Hətəmin oğlu olma, Şamonun kürəkəni olma. Yaxşı, qırışmayın, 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 qırışmayın. Baba, qırışmayın. Baba, deməli, qıza götürdüm bu axırıncı rəncilərin şəklindən attım. Dedim az, dədən nə vaxt bundan mən ala gəlib səni qapıdan götürüm. Nə dedi? O nə dedi? O da dedi ki, şeydə, biz sizə ev söz vermişdik, maşın söz verməmişdik. Nə olub? Sonra nə dedi? Özü mənə dedim, az sənin minnətin olsun, atamın minnəti olsun, az mənə kimi kürəkənin var. Dedi, o şa... Sən kim? Kim sənsən, qoymayacaq, imkan verməyəcək, mən o kişiyən düzəməlli qovum olum, ha? Kim sənsən? Bir özü mənə təqdim elə, kim sənsən, ha? Kim sənsən, sən? O sualı verirsən, yükümün sən zəmatın baxsın. Ay, oğul, qızın yanında elə genəlmə də, kim sənə, sən Hətəmin oğlusan da. Vay. Əlimdə vacib işim var. Hətəm məsəsən qaydacaq, darıq. Bala. Mən Rover istəyirəm, mən nə eləmişəm ki, mən üstünə düşürsəm, mən Rover istəyirəm. Oy oğul, ay oğul, sürətsən də, Rənc Rover də sürətsən, amma yavaş-yavaş, birdən-birə yox, hürkütmə. Bax, pullu qaynata var, ha, arı yeşiyi kimi bir şeydir. Çomaq salıb qurtdalama, qıcıqlandırma. Qıraqdan yavaş-yavaş balıbı ye. Bir daha, görməmişdin, niyə eləsən, ay oğul? Mənə bax. Genəlmə. Sən atımın 55 yaşı var, 55 yaşı. Hələ restorana şot verməyib. Mən üç gündür şamon şotuna şot bağlayıram. Mənim şotum niyə bağlayıram? Yaxşı, xüsusun. Ay, vurur, vurur. Ağıllı ol, ağıllı ol, genəlmə. Qoymayacaq ki, mən Rənzov istəyirəm. İmkan verməyəcək, mən o kişilə qovum. Rənzov istəyirəm, Rənzov istəyirəm. Bay, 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 gör kim gəlib bizə. Arvad, arvad, çox xaş eləm, quda deyib özündən ayırma. Denən nəhsimizin axsaqqalı gəlir. Səni verinləşdir, ay quda, xoş gəlmişsin. Şamo müəllim, nə yaxşı deyirəm, siz də bizim taxta qapını döyərsizmiş. Sağ ol, sağ ol. Bundan başqa, hamımız öpəcək. Mən sizlə vacib söhbətə gəlmişəm. Hə, nə olur? İstəyirəm bir söhbət edək. Edək. Bu məsələni bir yoluna qoyaq. Qoyaq, mütləq qoyaq. Çünki mən gecə yata bilməmişəm. Niyə? Mürəbbənin başına yığışan o arı kimi yığışmayın da başıma. Açılın söhbət edək. Hə, necək, açılın. Danış. Çəkür. Quda, mən səndən... Açıq söhbət eləmək istəyirəm. Açıq, elə də. Lap açıqdır. Lap açıqdır, sağlar, keçin kuxuruya. Ama sən keç kuxuruya, bəlkə mənə söhürdün, əmin söhürdün. Keçim quda. Yox, momenti var orada, saxlayayım özüm. Elə ona deyim, qulağını tutsun. Bilirsən necədir? Necədir? Biz səndən qohum olmuşuq. Bu mənim ən böyük səhvimdir. Çünki biz heç uyğun gəlmirik. Bax, mənim ailəm burada, sənin ailən haradadır? Buralarda haradasa. Səndəki ailədir, məndəki ailədir, ör ki. Mən A-da qalmışam, A, şöv, dalı gəlmişam. Bax, mən qızımı Oxfordda oxutmuşam. Bəli,
Ben. Senin oğlun kızlar gimnaziyasında. Ben kızıma toyu buta palas deliyim. Ben. Sen oğluna toyu şahsuvar şarlık sarayında. Ama Şamo müəllim, sənə bir şey deyim, o şahsuvarın bir kebabları var. Ha, haqqı söz deyirlər, yaxşı yemək verirlər. Yemək alaq. Yemək yığışdıraq. Yığışdıraq. Mənim kızım 7 dil bilir. Sənin oğlun zaksda qol çəkənmədi. Əlindən tutdum, qol çəkdim. Ona görə də... Bırak bana. Yaxşı belə duruşum var, qapitim oxşuyursan. Ona görə nədir, Quda? Ona görə nə, ay Şamo müəllim? Nişanı qaytar! Ay, ay, ay! Yox! Şamo müəllim, da bura niyə gəlmirsən, ocağımızı söndürmə, nə olar, ay Şamo müəllim? Bir qələt deyilib, başını daşdan daşa döv, nə qayırıb? Ay Şamo, ay Quda, sənə qurban olum. Mən indi gün görəmək, sən baş ödün. Mən indi biləm ki, krantı sağ eləyirsən, içi su gəlir. Sol eləyirsən, soğuk su gəlir. Bizdə ömür var, krant bir dənə olum, soğuk su. Hac edin. Nə olar, qoy rahat çimim də, nə olar. Mənim suyumu bağlama. Şamı ata! Eçirməmişəm. Əgər sən bizi ayırsan, mən gəlib qalxacam sənin otelvi krişəsin. Özümü oradan açalım başaq. Paramparça eləyəcəm. Elə, dedi eləyir. 50 min pul verirəm. Ay? 50 min pul verirəm, qızdan ayrıl. Sualı bir təkərləsin. Sən Quda nə tərdi mən səbi söz deyəm sən. Ola bilə əsəbisən. Sən bizi səhv anlayırsan, nə Quda? Heç sən yaraşdırmadım. Sən mən balamın xoşbəhlini satmıram. O pul nədir, 50 min nədir Quda? Biz elə 10 min sumdakı qızıllara vermişik. Hələ bunun duxusu var, paltarı var, əhqafısı var, nə bilim, qətbəsi var. Sənə yaraşdırmadım. Sənə yaraşdırmadım, xaric edəm, biz də pulundan danışmaq. 50 minimi elə toyda yığıram da. Mənim qutumda 50 min var da. Ona qədər eşitməmiş olum. Xaric edəm, aləni dağıtma. Sərf eləmir bizə, sərf eləmir. Heç kim, heç kim mənim sevgimi satın ala bilməz. Dəlidir, dəli. Mənim sənin qızıma olan sevgimin qiyməti dəyəri yoxdur, bildin? 150 min. Sibirlə qalsın, nətər? Pasosu çək, pasosu çək. Rahat söhbət edin. Nətər məni yoldan çıxardır. Hətəm, hətəm, hətəm. Qoydular mı qiymət? Hətəm, Allah xeyir versin deyək. Ha, bir dəqiqə deyələ qız verirsən, sən də qov şəkim da. Bu ticarətdir, ticarətə tələsməyir. Yavaş, yavaş, xəbər, xəbər. Quda, biri sən nətərdir, mən səbə söz deyəm, Quda. Bax. 200 min! Ver geçsin, ver geçsin. Quda, bax, bu indi. Deyirsən, pulla hər şey mənə Allahsa ən zəif yerimdən vırsan. Bu dəqiqə damarda tutmursan. Onu deyim sən, amma bil ki... 200 min niyə var? Bax, bu cavan oğlandır. Mən bunun nətər nişanını qaydım. Bu nişanı qaydacaq, eşitir mi? Bu çözək depresiya. Sonra bunun müalicəsi zadı. 30-40 min budur. Psixoloq var, bir sənəcə baxadır. Bu dəqiqə psixoloqa geysən, dərd bir danışmağa. Yox, sənə elə qiymət deyirlər ki, sən təzdən dərdlənirsən, başa düşdürür. Od qiymətlə. Ona qədə də, o pulu bir bazı üstün düzək görən ağrı. Sus, əsən, sus! Sus! Buy! Danışma! Buy! Danışdığı gözümdə açalırsınız. Böyüksən, susuram amma. Amma bil, mənim sevgim satın alınmaz. Mən yeganə dəyilə kimi sevirəm. Yoxdur mənim sevgimin qiyməti dəyəri. 350 min. Cəhəllə bax. Sevgimin dəyəri. Görsən, hər şey satmaq olur, almaq da olur. Razılaş. 350 min yaxşı bu dağılır. Razılaş. Razılaş, razılaş, razılaş. Razılaş. Bir dəqiqə deyən də razılaş, razılaş. Bu da, gör nə deyirəm. Pul yaxşı şeydir. Pul şirin şeydi, amma sənə xaric edirəm. Onun yüngülü varı biraz üstündür, hələ əlim aşağıda başa düşdüm. Nə də olsa, nə də olsa, mən bu uşağın nişanı, bunun adı hallanacaq. Bunun nişanı niyə qayıtdı? Adı çıxacaq. Adı çıxacaq, başa düşdüm. O ağızam adını ağzını yummaq üçün. 400 min. 400 min. 400 min. 400 min. Yox! Canım, azal yox, deyən də. Bu da 400 min. Nə yox, nə yox? Allah xeyir versin. Mənə bax. Sənin əlin indiyən kimi kişi əlinə dəyib. Hələ yox. Yox, yox dedim, yox! Ya mən özümü öldürəcəm bugün. Siz o valideynlər sizə. Niyə mən axı sizin bu ticarətimizə görə? Mən öz sevgimə qarşı naxələvi çıxmalıyım. Yox, yox dedim. Sabahda, mən sənin pulumu sevmirəm. Mən sənin qızını sevirəm. Ah, keçməyəcəm. 500 min.
Gel, gel bana. Dur bala, dur. Dizi kaldır yerden, kalk. 5000 veririm. Kızımın yanında seni görmüyor. Şu, çağırdı. Çağırdı. 500 yaxşı pulu da sənə deyim. Gör nə deyirəm. Uzatma, uzatma. Yorma qonağı, yorma. Bala, razılaşdıq. Bağlan. Razılaşdıq səndən. 500 min. Elə bir sən, nə sən məni tanıyırsan, nə mən səni tanıyıram. Kartını atırsan, kartını atıram. Kart atırsan. Sırapı da oturur. Kaş olacaq. Kaş. Kaş. Kaşa ehtiyac yoxdur, kartla. Belə verirəm. Aha. Amma oradan nə gəldi, ədəbi mənimdir. Mən ədəbi xəstəsiyəm. Nə ədəbiyyəsi var? Mən bir dənə çörək eləmə ədəbiyyəsini vururam. Olsun. Bax da imkan adamlar var, maşın yığır, bu da ədəbiyyət həsəsi. Hə, olsun, ne bir yoxdur. 500 minə danışdıq. Ha, danışdıq. Yox! Ədək zəhər ox! Şama ata, geç bura. Artıq atalıqdan keçir. Şama ata, bizim sevgimiz pulundan satılmaz. 750 min. Güzələk almışam mən, güzələk almışam mən, güzələk almışam. Bir dəqiqə dayan. Kim səriyirsən, Hətəmin oğlusan da. Nə olub, ey Hətəmin? Dayan bir dəqiqə, anası döyürəm. Nəsə bilir də. Ay qudam, əziz qudam, ana döyürəm, mən razıyam. Say o 150 mini bura, qələt eləyir o Hətəmin oğlu. Dayan! Şamasa! Sənə deyirəm, bir sualım var. Amma gözlə, mən yeganə dəni kimi sevirəm. Mənim ölümün üstündə keçə bilərsiniz. Siz mənim sevgim üzərində sınavçı da edə bilmərsiniz. Bir sual verəcəm. Dollarla verirsən 750 min, yoxsa 1000 manatsan. Manat. Mən manatla işləyirəm. Manatla işlədim, ədəbi. Sən demə oğul. Sən məndən yaxşıdan ticarət. Sən məndən yaxşıdan ticarət. Razılaşır. Razılaşırıq. 750-yə razılaşırıq. Görmürəm qızımın yanında. Sor, görmürəm. Yox. Yox. Uzatma ki. Valla, nə istəyirsən? Yox! Gör, nə qədər arvad ala bilərəm sən, 750-yə bağlı. Birini al, birini boşa, gör, nə qədər. Uzatma ki. Uzatma. Samata. Neçə də qalmış bağınca? 750. Yaxşıdır, bala, yaxşıdır. Bala, yaxşıdır. Üstü mənə gəlmədə, şumata qorxuram. Mənim sevgim. Mənim sevgim. Mənim sevgimi satın alın. 1 milyon! Ay kişi, qaşıq verdilir bu qaslandı. Arva, qoy özüm üçün qaytarım sonra. Şu, başlıq. Başlıq, Allah xeyir versin. Şamata. Allah xeyir versin. Razılaşdın bala. Razılaşdın. Şamata. Pulu kimə verəcəm? Mənə verəcəm pulu. Olmaz. Pulu mənə verəcək. Yoxlar, pulu mənə verəcək. Mən burada sevgimi satırım, burada. Sən də danışırsın. Şamata, narahat olma. Nə yeganə ilə görüşəcəm? Onun ağlamağına da fikir vermə. Növbəsində blok atıram, məni görməyəcək. Ya Allah, görürüm. Sən özə bir it al ondansa, it. Pis tutdu amma belə sən. Özün dedi ki, təbii oynayaq. Təbii oynayaq, öldürməyək, oynayaq. O qulaq lazım olur sonra. Mən həm də müqəlliyəm, eşitmək. Atacanı oturdu. Beləsə, belə şirlə lazım. Şamat, mən niyə? Mən səni sınayırdım. Ne yürüdün? Sınayırdım. Görün, mənim qızımı sən həqiqətən sevirsən yoxsa mənim puluma görə. Bu sənə. Hətəmin oğludur. Sən mənim qızımı pula satdın. Şamu qardaş, Hətəmin oğludur, nə gözləyirsən? Abi, dəyək sənə oğlundur. Abi, yox, səhzərdən Hətəm. Nə olub Hətəmə? Hətəm burada daş üçün başı var. Buda, zamandır başa üçün. Bunları sən belə yoxluyursan pullandana, zəif yerdir. Ona qədər də hüzuru hesab elə. Amma sən
1 milyona razılaşmasaydın, bütün milyonlar sənin idi. Getdi. Bir adamsan, çəkilirsən. Nə də olsa 2 ildir döyülürəm. Yemədiyim qapazın forması qalmayıb. Bir gün eləsin yaz ki, oğul ataya qayıdır da bu üçün. Hara yazır? Heç nə yazır. O yazsa belə biz onu cürət eləməliyik, yəni. Öz yerimə danış. Yaxşı mişlənə gəlirdin, yaxşı yayındın. Sağ ol. Dur, Şamu ata! Hayır olsun. Şamu ata! Tardak başandırırsın. Şamu ata, ben senin kızı deliler gibi sevirem. Şamu ata, yok! Yok! Şamu ata! Yok! Ben onu bir mühabbetle sevgiyle sevdim. Kaşık. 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 Sen ne kırım? Papuga yasın kızsan da, yolum abla. Gitti göre. Ay, ay Kuda! Kuda! Bu Tiko'dur. Bəli. Onları götürün. Onlar. Qara ildırım. İri dənəli, duzlu, ləzzətli. Deyil, bu bütün dükanlarda var. Var. Doğrudan. Yaxşı, mən getdim. Elə çək qutublarına görə gəlmişdim. Yəni, başqa nəyə görə gəlməliydim ki? Sağ ol. Bazı, uşağı məktəbə yola salmalıyam. Müəllimə bir-iki dənə ləvazımat deyib. Mənim üçün də sözünüzü oyalım, bu məktəb ləvazımatının oyanası yoxdur da. Hal-hazırda bizdə çox gözəl kampaniyalar var. Məsələn, 12 dənəli rəngli karandaş qutusunun içərisində eyni qiymətə əlavə 2 sadə karandaş. Bundan başqa, biri-birindən gözəl karandaşlar, pozanlar, qələm yonanlar, markerlər, ofi və saytdan şagirdləri sevindirəcək karandaşlar. Hələ üstəlik ofsayt da İzə nəşriyyatının biri-birindən gözəl kitabları, məntiq testləri də var. Onda xanım, siz belə eləyin də, onların hərəsindən 3 dəstə yığın. Nə qəşəngdir. Tutdum ha sizi, nə qarşı tutarsınız? Ha qardaş, sənin işin gücün yoxdur, elə ancaq bizi güdürsəniz. Hə, yox ha, işim olsa sizi niyə güdürəm, mən ya. Ha, işin yoxdur, görmədim. Əlində biraz pulun var. Bəlkə. Fiyo, 5-dən 3-də pulun var, qızı zat gətir, sat qardaş. Həm başın qarışsın, həm də qardaş pul qazandı. Buranın rahat parkovkası var, hər mərtəbə lift var, çox rahat bir yer. Yox ha. Açıq mən də gəlib gedirdim. Qardaş, başın qarışsın. Tanımlar atım mən sənə, mən sənə. Bəli. Bugündən bu bacı... Mən buna bacı deyə bilərəm, eləmi? Ay qardaş, mən sənə qardaş deyirəm, sənə mənə bacı deyə. Alqışladınız, eşitmədim mən. Əziz dostlar, yandırır. Digər səhnəciyimizi sizlərə təqdim eləmək istəyirik. Digər səhnəciyimiz belə adlanır, yalan detektoru adlanır. Bilirsiniz ki, bəzi verişlər var da, bizim ulduzlarımız çıxırlar, nəsə yalan danışanda orada o... Bunu yalan deyib, yalan demədiyini səs gəlir, bildirir. Və gəlin təsəvvür edək ki, hər hansı ulduz deyil, bir ailədir. Bir verişə çıxıb, bu səhnəci mən bilən xanımlara daha çox sərf eləyəcək. Və belə deyək, bəyləri dindirirlər və onların yalanları üzə çıxır ya çıxmır. Gəlin onu birlikdə izləyək. Yaman gülüşürsünüz, bəylər. Nə olur? Gəlsin səhnəcimiz, yalan dedektoru. Siz də alışlarınızla. Salam, axşamınız xeyr olsun. Yalan doğru dedektoru verişinə xoş görmüşsünüz, xoş gəlmişsiniz, xoş görmüşsünüz, bax. Hamızı salamlayırıq. Və bilirsiniz ki, belə bir şüar var, xanımlardan eşitirik ki, mən ərimə inanıram. Ərim mənə xəyanət eləməz. Əgər elə deyirsinizsə, siz ərinizi bura göndərin. Bizim verişə. Biz onun iç üzün açıb sizə göstərək. Necə ki, bugün çox gözəl bir ailə qonağımızdır. Alqışlarınızla mən onları dəvət edəm. Buyurun. Bu günlərin bizim dedektorda əyləşən gözəl bir ailənin başçısı Mahir bəydir. Mahir bəy, xoş gəlmişsiniz. Və təbii ki, onun gözəl ailəsi.
Mən detektoru işe salmışsan qabağın malum etsin, bir sual vermek istedim. Kimin təhkidiyle siz bu verişe geldiniz? Çok maraqlıdır. Kim təhkidiyle? Evvela salam deyirəm hamınızı. Çok sağ olun. Hoş gelmişsiniz. Çok maraqlı verilişdi. Ama bunların hərəkətinin yeri yoxdur. Mənə qarşı. Bəli, yeri yoxdur. Bir de mənə inanmırlar. Mənim bu yoldaşım Sevinç. Bu qaynatam Sevindik. Aha. Ve bu qaynanam Xoşbəxt hanımın təhkidiyle mən buraya gelmişim. Aha. Bəli. Çox şükür. Biz elə paralel sizin ailə üzərinizdən tanış olduq. Mən elə Sevinç xanım sizin həyat yoldaşına bir sual verim ki, Sevinç xanım, ümumiyyətlə necə rahat saldınız ki, məsələn, bu təhlükəli verilişə, bu maraqlı verilişə gətirə bildiniz həyat yoldaşınızı? Ay kızım, da bunu evde məşgul edik, da bunu böyle sevir. Bəli, Can, çok hoş gördük her birinizi. Mən əziz efir tamaşaçılarını da buradan salamlayıram. Bilirsiniz necə oldu? Ümumiyyətlə, mənim həyat yoldaşım Mahir çox vaxtı bu efirlərə baxır, görür ki də, misal üçün, həyat yoldaşları bir-birinə xəyanət edir. Bax, belə şeyləri mənim bu həyat yoldaşım Mahir şiddətlə qınıyır. Misal üçün, qonşuda, bazada, haradasa kimsə kiməsə xəyanət eləyəndə çağırır onu razborkuya. Başlayır onu danlamağa ki, olmaz, belə eləmə, elə eləmə. Mənə də şübhəli gəldi. Kimin nəyi yoxdur, onunla danışır. Dey gəlin. Dedim, ay Mahir, ay dəcəl dedim. Ya çıxaq bu verişi, səni də bir yoxlayaq. Bəlkə sən də haradasa dəcəli eləmsən dedim. Bax, beləcə biz gəldik bu verişə. Düz gəlmişsiniz, düz gəlmişsiniz. Yalan dedək də verişə xoş gəlmişsiniz. Sizin də əriniz evə gec gəlir. Onu bizə gətirin. Biz onu taparıq. Mən elə istəyirəm sizin qaynatanıza üz tutum. Arvad danışsın, sonra mən danışaram. Məncə də. Sonra bilir. Evdə məni danlayacaq yenə. Ürəkli olun. Danış. Xoşbəxt xanım, bir qaynana kimi siz şübhələnmişsiniz mümkün indiyəcən? Yəni, siz kürəkən açıq veribmi sizin qarşınızda? Açıq veribmi? Nə desən? Mən nədən şübhələndim? Aha, şübhə var yəni? Elə bil ki, mənim kürəkənim biraz zəifdir. Yanından yeləsən kimi xəstələnir. Aha, aha. Xəstələnən kimi də banka qoydurur. İndi bu axır vaxtlar bu bir axmaq qrif yayılıb, zəng elədim ki, kürəkən belvaç bankanı götürüb gəlirəm. Mənə dedi ki, banka qoydurmaq istəmirəm, sonra yeri pis görünür. Mən onda şübhələndim ki, bu maykasını təkcə evdə çıxardıb stolun başına atmır. Bunun maykası başqa evdə də stolu başına atılır. Çox maraqlıdır, çox maraqlıdır həqiqətən də. Mən isə ara vermədən bir dənə qaynatanı da eşitək, Sevindik müəllim. Siz necə kürəkənin hansı quşunu tutmuşsunuz deyək kimi? Yox, hələ quşunu tutmamışam. Aha. Mən harada şübhələndim bundan. Üzr istəyirəm, adın nə idi sizin adın? Bəli. Adın nə idi sənin? Sırdaq. Sırdaq. Sırdaq, Sırdaq. Sırdaq müəllim, mən harada şübhələndim bundan? Sırdaq. Bir adam ki, adını fikirləşir, mən ona nə deyim? Vay, vay. Sırdaq müəllim, mən harada şübhələndim? Aha. Deməli, bu kürəkən əvvəl bunun yanında saqqız çeynən adamı həmşə danlayırdı. Aha. Aşsa, bak burada şübhə məndə yarandı. O ki, onun maşınında, skorsunun böyründə, belə o təzə çıxıb, əlinə götürürsən, şak-şak-şak edirsən, belə qarafqa saqqızlar olur. Özə çiyələmli, baxdı, adamın əl də gəlmir, versin, alsın. O saqqızı görəndə bildim ki, bu gəzir. Bak, ondan sonra bak, elə. Amma kimə deyirsən, kimə deyirsən, o məsəl var, deyir, saqqalın yoxdur, sözün kesmir. Ona görə mən saqqal uzatdım. Ki, sözüm keçə, yenə xeyir olmadı. Mənim bu ailədə sözüm keçmək çox hörmətsizəm mənim bu ailədə. Gec uzatdın, gec uzatdın. Nə dərs var, uzatdım da. Heç ana, ona qədər mən heç bir ara vermədən istəyirəm artıq detektorumuzu işə salaq. İşə salaq. Sizin də həyat yoldaşınız əliniz gəzir, sizə xəyanət eləyir. Onun əlini çörəyə bastırıb and içməyə, ziyarətgahə aparmağa ehtiyac yoxdur. Onu bizə gətirin. Mən onun maskasını cıraram. Biz dedektorumuzu işə salırıq, Mahir bəy, və sizə suallar verəcəyik. Sən çalışın səmimi olun, çünki siz bu insanları aldada bilərsiniz. Amma bizim aparatı aldada bilməz. Ver, ver, suallarımı ver, gəlsin. Və ilk sualımızı təqdim edirəm. Mahir bəy, siz Sevinç xanımdan əvvəl ailə həyatı qurmuşsunuz, hə, yoxsa yox? Bu nə danışır, bu nə danışır? Qardaş, bir söz deyim. Bax, qardaş.
İnsanda əsas nədir birinci? Vicdan. Düzdürmürəm? O vicdan da məndə var. Vicdanımdan rahatam. Rahatsız. Mən bu ailə ilə, bu Sevinç xanımdan 15 ildir ailəliyəm. Hər gün 7-yə 15 dəqiqə işləmiş evə gəlirəm. 6 bazar uşaqlarla ailəmlə bulvarda oluram. Telefonum ömrü boyu stolun üstündədir. Aha. Telefonum ömrü boyu. Aha. Cibimdəki pulun sayını bilir. Maaş kartıma kimi ondadır. Bu necə ola bilər, qardaş? Heç vaxt. Və sualıma keçirəm, deyirsən ki, ailəli olmuşsan, yoxsa yox. Bir dənə mənim bu qaynatamla qaynanamın sifətinə bax. Bax. Bir dənə qaynatama bax, bax, bax. Vandamın müəlliminə oxşuyur. Bax onun sifətinə. Toydan əvvəl bunlar məni o qədər araşdırıblar ki, o qədər araşdırıblar ki, hətta Surqutda bazımı tapıblar. Nə bilim, atam bir kişi o vaxt orada işləndə bir yadigar nəsə qoyub gəlib də bura. Bunlar da, bunları avladmaq olar, qardaş. Mar bəy, mən çox üzr istəyirəm, Mar bəy. Qarşınızdakı sizin... Ayıb deyil, buna da ki, yox. Qarşınızdakı, Mar bəy, xanımınız deyil, nağıl danışasınız. Mənə faqla konkret cavab verin. Siz, Sevinç xanımdan öncə ailə həyatı qurmuşsunuz, hə, yoxsa yox? Xeyr. Olmuyor. Görək, bizim dedektor nə cavab verəcək? Bu, yalandır. Yalandır. Az özünü alın. Dayandır. O burada da. Az dayandın, ha. Ay. Az düşecek. Ah, yazık arvadım. Ne yalandır, öyle şey olmuyor. Yok, öyle şey yoktur. Yalandır. Hürmetli dedektör, bir daha karşı eyleyim. Sual taşarlayak. Siz, aile hayatı kurmuşsunuz ya yok? Yok. Yok. Gözünün içinə kimi yalandır. Yəni, mənim dedektorum səhv eləyə bilməz. Mənim dedektorum səhv eləyəməz. Ona qədər xaricam, Marmə, səmimi olun. Burada artıq iş-işdən keçib. Biz sizin hissləri oxuyuruq, hissləri. Bir söz deyim, olub. Qurban olum, evli olmuşam. O da məcburi evlilik olub da mənə bağışda. 13 gün, 13 gün. Nə, bax. Yaxşı ki, mikrofonu danır. Səni dəcəl səni, Mahir, səni yanasan, səni qılça qırılsın, Mahir. Deməli, məndən qabaq səni xonçan oynayıb, eləmi, Mahir. Səni yanıq töküləsən, yanıq töküldüm, Mahir. Səni yanasan, Mahir, öldüm, saxlayın məni, mən dəcələ ərə getmişəm, xəbərim yoxdur. Qalqarımı çıxartmışdın, az dayan da. Harada artırsan? Dəcəlsən, sən, Mahir, dəcəl. Mən şübhələnmişdim. Aysa, danış da, danış görək. Mən şübhələnmişdim. O ki, siz toy qabağı getdiniz ki, rəqs müəllimi tutasınız, toya sizə rəqs öyrədə. Bu qayıdıb sənə dedi ki, lazımdır müəllim, özüm sənə öyrədəcəm. Onda mən bildim ki, onun rəqsi qurulub. Aysa, yadındadım az, yadındadım. Mən sənə o elçilikdə dedim ki, bu gədənin barmağında üzü izi var. Yadındadır mı? Mənə niyə inanmadın onda? Saqqalın yox idi. Uzatdım da, uzatdım. Yenə mənim bu evdə... Gec uzatdım. Sən onu qırxacam. Bax, demişəm sən. Sən onu qırxacam. Xarş edəm, bu mübahisələr, ümumiyyətlə, mən faktı açıram. Faktın anazı evdə. Yəni, qırğın evdə. Burada qırğın olmaz. Qırğın xoşlamıram mən. Mən açdım, rüsva elədim, getdiniz evə. Və salam. Ərin telefonu parola qoyu. O telefonu bura gətirin. Mən onun parolun dağdara. Və Mahir bəy, rahatsız, yaxşısınız? Rahat, əla, rahatsız. Mən xarş edəm, sizə bir dənə sual verəcəm. Buyur. Səmimi olaq və bizim dedektor da diqqətli olsun. Buyur. Sualımız belədir, Mahir bəy, bizə çox maraqlıdır. Sizin nikahdan kənar övladınız var, yoxsa yox? Yəni, qeyri-rəsmi. Ay, sırdaq qardaş. Mənim niyə bu ipotekanı aldığım evi dağıdırsan? Qardaş, bu qonaq otağımdakı o divanın elə bu yağması əmələ gəlməyib, elə orada rahat uzanmamışam. Bu uşaq nədir, nikah nədir, qeyri-rəsmi nədir? Bu uşaq uşaqdır da, düzdürmürəm. Yox, bir deyək, Marvə, xaricəm, söz fırlatmayaq. Bizə qısa konkret cavab verin. Sizin
Qeyri-rəsmi, yəni nicahdan qeyri, kənar. Övladınız var, yoxsa yox? Qardaş, dedim də bu uşaq uşaqdır, bu qeyri-rəsmi, rəsmi, bu beləmin də belə şey, ya. Ha, sonra cavab ver də, var, yox. Yox, yoxdur, yox. Ayı bu da ki, ya. Gəlin görək, bizim dedektor nə cavab verir? Yalandır. Ha, nə yalan da, başa kimdir çıxsın bura? Nə yalan da, görmüsən? Hə. Bəlkə doğum evim həyətində gəl məndən muşluq almırsan, mənim uşağım var. Çıx da üzə. Ha, burdadır, burdadır, dedikdir burdadır. Haradadır o? Əsəbləşməyin, əsəbləşməyin. Gəlin, zibillərimizi açmayaq burada. Ha, nə zibil, aç, bu nədir? Bu başı haradadır bu? Sağ olun bura. Bu burdadır, düz yanınızdadır. Haradan o rüqofka verir səni? Gəlirsən, gəl. Hara gəlin? Ha, bir dəqiqə. Ha, haradadır bu? Ha, qay, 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 haradasın? Çıx üzə də. Adam, nə qədər? Mahir bəy. Ha, qardaş, sən də dayan da. Əsəbləşməyin. Harada səni tutadan verəm? Əsəbləşməyin. Bizim dedektor burdadır, bax, düzümüzdür, komputer qoşulub. Sağla cavab verdi daha. Bəli, verdi, bəli. Var. Varmı övladınız? Yoxdur. Yoxdur. Elnur və Elnura. Bu adlar sənə doğma gəlmirmi? Ay qızım, ay. Uşaqların adını hardan... Mən deyirəm, yaxşı ki mikrofon çölüb, ha. Nələr dedi, nələr. Ay qızım, sən də bir dəqiqə bura danış. Sən dəlim mənim, sən dəlsən, Mahir, aldatdın nə? İşqə, yaxşıdan işqədə. Sən məni aldam, mən də deyirəm, mən işdə olanda bu niyə belə uşağa yaxşı baxır? Onun qəşətdənə qazını çıxardır, qəşət poposunuz adını pisifqalayır, ay, bu nə? İşqə, səhvdir də olub, mən də həyatdır. Səni dəcəl, mən bilirdim, mən hiss eləyirdim, ayma, ayma, mən hiss eləyirdim. Mən şübhələnmişdim. Ha, yaxşı, qaynana. O ki, biz uşağı götürüb MediPoint-ə pediatr yanına getdi, ha. Orada dedilər, bunun endirimi var burada. Ay, sağ ol. Onda mən şübhələndim ki, bir kişinin pediatrda niyə endirimi olsun? Yaşa bax. Qaynana, yaxşı da. Ay, mən onda şübhələndim, arvad. Orada şübhələndim ki, bu uşağın adını nə yaxşı, sporsuz, alsız mənim adım verdi. Öz uşağını deyirəm, sən demə obirlərini, obirin nənəsinin babasının adını verib, limiti doldurub, bir dənə mən qalmışam. Onu da ona görə, sən dedim, amma sən maynamadın, niyə? Sən o qırxacam bunu. Hə, yaxşı. Üstümdən bakı üz qırxan ola, mən elə bunu burada qırxım. Verişdən sonra, verişdən sonra, Mahir bəy, siz də xahiş edirəm, əsəbləşməyin. Buna bax, yeşək kişidir, gör, qaynatam. Böyülüyə bəs də, Yapon xoruzunu oxşu sən. Ayıb də, tutar hə. Bu da böyük. Böyülü eləyir. Mahir bəy, xaşıq. Sən də yaxşıq edir evdağdan. Əsəbləşməyin, biz veriliş çəkilir. Bu veriliş reytingləri dağıdır, reytingləri dağıdır. Sən mənim evimi dağıdır, sənə reytinglər dağıdan nədir? Səbir olun, səbir olun. Hər başlayıb məni. Dostlar, siz də bizə münazirə eləyə bilərsiniz. Əliniz telefonu götürüb hamama keçir. Hə? Hamamda telefon deyinir ki, şədör, sabındır. Mən onu hamamda boğaram. Əgər halınız varsa, Mahir müəllim, mən istəyirəm sizə bir sual da verim. Dedektorla sizi üzbəyüz qoyurum, varmı hamı? Məndə hal qoymusam, qurban olun. Bir də bu nə işdir sən, bu işdən nə məşğulsan sən, hə? Get başqa bir sənət tap, özbə. Bu soyu işdən, qarvı işdən çölə qazanmaq olar. Nəbisə, işdir də bu, iş. Halımız var, hal qoymusam, olma düşündə. Mən heç ara vermədən istəyirəm üçüncü sualımıza keçək. O, bu sual lazım. Sakit olun, gəlmişsiniz, əylənin, amma səmimi olun. Mahir bəy, qarşıdan gələn sevgililər günü münasibəti ilə 5000 manatlıq iti almışsınız mı? Və kimi almışsınız? Almışam. 5000 manatlıq it almışam. Almışsınız. Hədiyə almışam. Almışsınız. Bir dəqiqə, bir dəqiqə. Almışsınız. Bir dəqiqə gözlə. Aslan versin. Arvad, buyur, söyüşlər vidi. Buyur. Bilin bir, nə söyüşlər? Sən kiməyi tanıqsan, dəcəl, sən kiməyi, sən mənim ruhumu incittin, Mahir, səni incinəsən, səni həyatdan küsəsən, kiməyi tanıqsan, Mişka, qurbanım sənə, katibəmi almışam da, xaiş elə də aldım da, Mişkin, niyə aldın ki? Bu tək qalır bağda, qoxur ona görə, xaiş elədim məndən oradan gələndə xaricə. Harada? Bağda? Bağda. Dərinə gəlsən qızım, bağı da bağlı, bax ona. Ha, o şey ağələdiz, ha, bəs də. Nə ağələdi ya? İnanmırsan mənə? Nə inə? Bağı mənə almışam. O boyda aparatura deyər ki... Soruş, aparatdan soruş. Sor, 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 sor.
Bu neydi? Özüm soruşma. Ha. Soruş, buyur soruş. Selektör, nedir bunun adı? Dedektör. Ay kardeş. Bağı ben almışam katibeme. Dikkat, cevap. Onun bağdan haberi yoktu. Yoktu. Yani bu yalan diyebilir ama bu yalan diyemez. Bəli. Mahir. Yoktu. Ay Mahir. Bak, mən sana neçə dəfə dedim ki, evə oğru girer, o pəncərəyə raşotka vurdur. Sən o pəncərəyə raşotka vurdurmadın. Ama gedib o katibənə it aldın, eləmi Mahir? Qurban olum. Səni yanasan Mahir, qırçan qırılsın, qırçan qırılsın, yandırdın məni Mahir. Mişqa, sən atan gündən qalırsan, o anası ilə qalır da təkdir. Ona görə iti onları aldım. Başa düşdün, həyatda da olub dəndir səhv. İndi bildin, niyə hər səhər 11-də başın yür gedir işə? Ay, yum ya. Müdür diye, müdürün keyfi isteyen vakti şey edə bilər. Adam da yandıran odur ki, hansı başını yürür, buna bakın. Sağ ol, kaynasın. Böyülükdən eski olmuyorsan, kaynasın. Parıldadır, parıldadır gedir. Özdə müdürlər keyfi isteyen de işe gedər. Bu saat 9-dan gedirişdik kimi dayanır. Niye? Çünkü onu işe çağıran var. Çağıran var. Aç soğur, aç soğur. Mən hardaş falanım. Dayan da, ay kızım. Ay söylesin, koy yüreğini bul. Aksakalım buradadır. Ay kızım, dayan da. Ben harda şüphelendim. Adın neydi, sen harda ve adından sırdın. Sırda malum. Ben harda şüphelendim bunlar var. Bir kişinin ki, maşında koltuğa atıp dezodorantı varsa. Ay iyi, vere çıkmış hala. Ha, bir dakika dayan, o da hayır yoksa. Bir dakika, darabı varsa, bu kişi %100 gezir. Ben bunu diyen de, maliye inanmırdın galiba. Öz hayatımın. Ta özün bilirsen, bana niye inanmırdın? Sen o... Tapamıyorum, bir de biz kırkan tamam mı? Siz bunu kırsın. Xahiş eləm, biz məsələləri uzatmayaq. Əlbəttə uzatmayaq. Mən, Marməm, halınız necədir, yaxşıdır mı? Bu səmimi cavabından qarşıda. Ayla, mən çünki vicdanlı adamam, səmimi adamam, düz danışan adamam. Düz danışan adamam. Halım əladır. Bugünlərim Mahir bəyin bütün iç yüzünü açdıq, ortalığa qoyduq. Ha, ayla, ha. Ərin 30 gün 21 işlədi. Deyir ki, gecəsi mənim deyə. Siz onu bura gətirin. Mən onun iş grafiğini çıxardaram üzə. Və dedektor şovsunda, Mar bəy. Bəli, bir səhvdir də eləmişəm. Səhvdir. Hamının səhvi var da. Aha. Bəli, hamı da səhv olur. Hamı da səhv olur. Tək mənə. Bundan olsa deyər dedektor səhvdir, mən düzəm. Tək mənə. Buyur. Bağı almışsan, almamışsan, tez də cavab verir. Yox, bağı almayır, bağı almayır. Mən bir söz edeyim. Mən almamışam, qardaş. Mahir bəy iddia elədi ki, bizim dedektor səhvdir. Yəni, bizim dedektor səhv eləyə bilməz. Bu sizin həyatınızdır. Biz hazır olmamız səmimi olaraq sizin bütün iç üzünü açdıq, ortalığa qoyduq. Amma şübhəniz varsa, başqadan da yoxlaya bilərik. Bəli, başqalarını yoxlatdı. Başqalarını yoxlayaq. Gəlin, bana söz, sizin qaynatanızı yoxlayaq. Rahat. Ay kardeş, kanatanı yoklayacak diye. Yok, çürekeniz iddia edilir. Çay afağı düştemin. Ben rahatım. Gelin sokrağa. Biz buraya ne gelmişiz? Çürekeni yoklama gelmemiş. Diyorum ben. Çürekeni yoklama gelmemiş. Çürekeni yokladı. Yum da ağzını. Çık otur sen de orada, yum ağzını. Ay pap. Ay pap, çık sen temiz sen. Gel buraya. Göster ki sen dəcəl dölsən. Ay pap. Göster ay pap. Ona sübut eləyək ay pap. Yer şu formatında buna uygun gələ gəlməz ama sen yeter. Gəlir, gəlir. Ya şək küşbə olmasın diye hem tamaşaçıda hem sizde. Siz de yoxlayaq ki bizim dedektor düz Əli xan deyil. Buyurun. Sizə Allah bura zəhmət olmasın. Gəl. Gəl bura daha doğru. Yaşdı. Gəl ay kişi, get. Keç. Az da yoxlamışdıq da. Gəl ağzın bağlı o şürəkənin. Bu görsün ki aparat. Sən təmizsən, mən sənə inanıram ay pa. Mişqa. Gəl. Asaqa siz narahat olmayın. Sizin ən qədər yaşınız var. Sizin görüşdükləriniz çoxsu ölüb. Ay, ne ihtiyacı var diye buna? Yokluyum, yokluyum. Ya, ümmetle diyelim ya, ne ihtiyacı var diye. Sağ olak, çok karşılayalım, sağ olak. Ehtiyat ol, çok vurar, öler bu, geberer bu. Asakal, samimi olun, biz dedektör işe salırıq ve size çok sade bir sual vereceğim. Ver, sualları ver. Biz bilirik ki, siz bu yakınlarda Yesuntiki'ye istirahat etmiştiniz. Bəli. Yesuntiki'ye kimle gitmiştiniz? Vay! Mama, söylersen. Bana bak, kurudu. Kurudu. Tərk etmişdim. Tərk etmişdim. Tərk etmişdim. Tərk etmişdim. Bir dəqiqə. Darıxma. Gəlin görək ki, bizim hörmətli dedektor nə deyir? Aqsaqqal qapa basır. Gördün? Yani benim dedektörüm loru dile çeşti artık. İş üzün asıldı.
Koca. Sakal, bu yaşta bu ne performans? Yok bir kere sormayayım. Hara demiştin sen? Hara kim dedi? Yes öntüke, yes öntüke. Gel lan bağrımda şimdi hadi arvat. Az değerim, atsıma vereyim. Dayan da bir dakika. Dostumla gitmiştim. İdrahla, idrahla, idrahla. Ha, idrahla gitmiştiniz. Ulan böyle... Niye sen dokuya kimle gitmiştin? İdrahla gitmiştim dostumla. Ben de yaşlı başlı adam varım. Dedi ki bir yerden malzala. Sen, Aksakal, sen bir olur. Değilsiz iddiyiz ki idrahla gitmiştiniz dostumla. İdrahla gitmiştik, aha. Gelin göreyip bizim dedektir. Ne diyecek? Ha, bunu sana kuraştırmayayım da, diyelim idrah. Galatın da eliyim. Ne oldu? Az, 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 az. O dediklerin rahmeti gitti be, ha. Olmaz ki. Kimden geçmişti dersene? Hara dedin sen kardeşim? Yesin diken. Yesin. Az, yadıma düştü. Yadıma düştü. Sen var hatta idrak edin ben dedim. Bir de arkada benim sınıf odaşım vardı. Şey, solmaz. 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 Bir sen arvatı dedi, hele bir yerde gidelim, malzala gelin. Üç defa, çok maraklı malzalar. Asakal, Asakal, evde biz sizi çok sıkmak istemiyoruz. Sizin terziniz var, şaşarınız var. Yani artık gördünüz ki bizim aparat işliyor. Yani artık beş yine şaşırma olmasın. Aparat ayalı işliyor. Aparat işliyor ama siz Asakal, böyle hesaplaşmaktansa siz kişiler, bak size üst duram. 20 yıl, 25 yıl atasının yanında büyüyen hanımlar, kızlarımız. Onlar size göre, size göre atasından anasından ayrılıp gelip sizin yanınızda yaşayırlarsa siz onlara hıyanat edemeyin. Buna ihtiyarınız yoktu. Hıyanete yok deyin kişiler, karşı eline. Ve biz... Çok güzel gelişim... dedin, çok güzel dedin hakikaten. Alkışlayacağım seni. Teşekkür ederim. Şimdi eşti sen beni. Gel bunu sana kuraştırayım. İyi soruları ben sana veririm. Bana. Görüm sen ne gayret ediyorsun. Bir tane zahmet olmasa eleştirme. Aksakal, ben soruyorsun. Hayalet ediyorsan mı hayatında? Aksakal, ben... Daha da kuraştım abi sen de. Ay, yaparız. Ha, bir dakika, ben buraya narazı değilim. Ver bana. Siz mene değilsiniz ha, hayatı. Ha? Mene yoklamak istiyorsunuz. Bununla da verilişimiz başa çattı dostlar. Sizinle cennette görüşme ümidiyle. Sağ olun, eriniz bize emanet. Hayır, bu sözüm var. Bir daha buna bak, Olivia zeytinyağı. Deyirəm birdən tərkibində konservant zad olar, Konservant nədir? Deyirəm tərkibində heç bir qatqı yoxdur. Teyxa zeytinyağıdır. Yaxşı, bunu kapıb gətirmisən, bişirdim, qutardı, sonra bunu hardan alacaq? Mənə bax, ayrı bak, ölkəmizin bütün iri marketlərində var. Özə ki, ürək damar sisteminin, mədə bağırsaq sisteminin dərmanıdır. Salam, mənim Salam. Doktor. Midpoint klinikasına hoş gəlmişsiniz. Mənim ürəyimdən 5 şikayətim var. Narahat olmayın, narahat olmayın. Buyurun, keçək kardiyologun yanına. Hə, zəhmət olmasın, keçək doktor. Müayənənin nəticələrinə baxdıq, ürəyinizdə heç bir problem yoxdur. Doktor, siz mənə səhv başa düşdünüz. Mənim ürəyimdən şikayətim yoxdur. Mən bu yaşda aşıq olmuşam, mənim problemim bundan ibarətdir. Axı, biz nəyə bilərik? Buradadır da. Mənim ürəyimin ritmin pozan buradadır da, burada işləyir. Sponsorumuz şassi avto ehtiyat hissələri mağazalarıdır. Almanya, Yaponiya, Koreya və Amerikan avto ehtiyat hissələrinin satışını həyata keçirən şassi mağazalar şəbəkəsi Avropanın tanınmış brendlərindən sayılan Denkerman, JP Group, Ashika brendlərinin askı sistem və əyləc sistemlərini, BBR Alman brendinin yağlarını, BSC Türk brendinin akkumulyatorlarını və yağlarını, Tatko Türk brendinin təkərlərini təqdim edir. Adı qeyd olunan şirkətlərin Azərbaycan üzrə rəsmi distributoru məhz şassi mağazalar şəbəkəsidir. Həmçinin öz məhsullarına rəsmi zəmanət verir və eləcə də kreditlə də əldə eləyə bilərsiniz. Şassi, illərin təcrübəsi. Əlaqə, Ulduz 0440. Əzizim, gör səni hara gətirmişəm. Quicks-in məişət avadanlığı mağazasına. Burada hər şey var. Ütülər, ət çəkən maşınlar, toz soran, mikser, mikrodalğalı soba. Yəni sən ələ getirmək üçün bütün cəhizləri Quicks-dən seçəcəksən. Ev hələ hazırdır, sən eləmək istəyirsən. Quicks-in isidici sobaları var da. Birini alacaq, hər şey həll oldu. Yox, mən belə başa düşürəm ki, bir qız bütün cəhizləri Quicks-dən seçsə, onun evdə qalmaq şansı yoxdur. Əlbəttə. Bu arada 29-u toyumuzdur. Kostyumunu da geyin, gəl. Hə, nə?
29 tur. Ay kız, kostüm hazır. Aziz dostlar, ürəyiniz oldu mu səhnəcilərimiz? Təşəkkürümüzü bildirik hər birinizə və gəlin bizim sonda bu sevimli aktyorlarımızı bura dəvət edək. Elə başlayaq birinci gözləri bərələn Mələk Kazımovada. Mələk, sən də elə gəl bir dənə, elə gəl. Həsrət, Həsrətov, buyursun bura. Nisat Rəhimov. Sevimli aktyorlarımız. Hayalə Quliyeva. Müşrik Şahverdiyev. İlkin Misçerli. Zarina Qurbanova. Ve bizim sevimli Enverimiz, buyursun bura. Enver Abbasov. Başka kim geldi orada? Tamam. Ve Mənsur, Mənsur təzir işi var idi. Ve Davidan Novruz. Tamam. Sağ olun. Əziz dostlar, ümid var ki, ürəyiniz oldu səhnəcilərimiz. Sözün əsli mənasında, yenə də vurğulayıram ki, motivasiya sizlərdən alırıq biz. Və sonda Dəniz və Elmol və Busə butiklərə dərin təşəkkürümüzü bildiririk. Bu gözəl geyimlərlə bizi təmin etdiyinə görə. Bu, onu vurğulayım ki, Busə Qarayevdə yerləşən filialıdır. Minnətdarıq. Və sağollaşırıq sizlərlə. Qalmaq qalın.